Ben inşallah kom okucuları bir dərsi salamlayırız və təbii ki üzü qalxlıq edirik, çünki bizdən asılı olmayan bir səbəbdən canlı yayın dayandı. İşıqların keçməsi nəticəsində buradan yeni müsabat media qrupu olaraq Azərişıq Səhmdar Cəmiyyətinə müraciət edirik. Sizdən də sözü gedən qurumun Nizami Rayon şöbəsinə müraciət edirik ki, lütfən bu artıq neçənci dəfədir baş verir canlı yayın zamanı işığın keçməsi və nəzərə alsaq ki, yeni müsabat canlı yayınlar həyata keçirir gün ərzində bir neçə dəfə. Lütfən maksimum həssas olsunlar. Nəinki yeni müsabada, təbii ki, bütün şəhərin əhalisinə. Çünki iş prosesi dayanır. Bizi izləyən minlərlə tamaşaçı var idi. Onların ən azı informasiya almaq hüquqları məhdudlaşır. Bir daha və növbəti dəfə bizim bölgəyə, xüsusən də yeni müsabatın yerləşdiyi redaksiyaya əsaslı xahiş edirik sizdən. Dəyərli qonaqlarım, sizdən də üzr istəyirik. Bizdən asılı olmayan səbəbiydi, özümüzdə şahidi olduq. Amma bizim söhbətimiz qaldığı yerdən davam etsin. Çünki tamaşaçılarımız yenidən artıq qoşulmağa başladılar. Biz verilişin əvvəlində izləyən tamaşaçılarımız bilir ki, Ukraynadakı seçkiləri təhlil etdik və o məsələ ilə bağlı hər ikimizin baxış bucağını aldıq məsələyə. İndi isə çox bizim üçün, ölkə əhalisi üçün maraqlı olan bir mövzunu, iqtidar müxalifət dialoqunun mümkünlüyünü tartışırdıq. Həmin ərəfədə texniki problem baş verdi. İsmet Bey, sizdən soruşmaq istəyirdim ki, hökumətin iqtidarın atdığı son sosial-iqtisadi islahatların davamı olaraq siyasi islahatlar bitimində iqtidar müxalifət dialoqunun mümkünlüyü görünür mü, baş tuta bilər mi bu ərəfədə deyə soruşmaq istəyirəm sizdən. Düşünürəm ki, iqtidar müxalifət dialoqu həmişə olubdur. Bu verdiyi gerçəkdir. Sadəcə onu fikirlərə bölmək olar. İntensiv görür, bir qədər sakitləşmə, sonra kimlə yenə aktivləşmə və s. və s. Ümumiyyətlə, müxalifət institutu hər bir cəmiyyətin, demokratik cəmiyyətin əsas strukturu ilə hesabından biri mütləq ölkədə müxalifət olmalıdır. Çünki müxalifətin özünün missiyası var və müxalifət hər bir cəmiyyətdə istədədə problemlərin ictimailəşməsi, onun iqtidara təqdim olunması, hakimiyyət üzrində mübarizə apararaq hakimiyyətin fəaliyyətini kiralaması, bir növ siyasi oxar rolunu oynayır. Müxalifət olmaq həm də hakimiyyətə gəlmək üçün məşq eləmək deməkdir. Yəni, müxalifətdən ziyarət gedirlər, müdürlər, müdürlər, ətrafına komanda yığırlar, problemləri öyrənirlər, cəmiyyət daxili problemi öyrənirlər. Ölkəmizin beynəlxalq vasitələrdə yeri, rolu, xarici siyasətinin əsaslarını öyrənirlər. Dəli yolların bir qismi Azərbaycan parlamentdə təmsil olunur, parlamentdə təmsil olmayan müxalif qüvvələr var və s. və s. Sosial-iqtisadi islahatlara gəldikdə isə mən düşünürəm ki, bu mühüm bir tarixi mərhələdə atılan çox mühüm qərarlardır və son bir ildə həyata keçirilən sosial islahatları biz qiymətləndirərkən, o cümlədən müxalifət də bunu qiymətləndirərkən mən düşünürəm ki, 15 plus 1, 15 üstünə gəl 1 formulasında qiymətləndirməsini bilinədirsələr daha yaxşı olar. Çünki bir ildə həyata keçirilən islahatlar əslində 15 ildə həyata keçirilən siyasətin həm davamıdır, həm də nəticəsidir. Necə nəticəsidir? Birdən-birə Azərbaycanda nə baş verdi? Təkcə sosial problemlərin həllindən bağlı 2 milyard yarım manata qədər sosial paket təqdim olundu birdən-birə. Yəni ilk növbədə bu 2 milyard yarımı qazanmaq lazımdır ki, sonra onun sosial problemləri xərci üçün istifadə edəsən. Bunun üçün büdcə olmalıdır, ölkənin iqtisadi gücü olmalıdır. Və birinci mərhələdə bu 2 milyard yarım ki təqdim olunub bu paket 3 milyondan çox Azərbaycan vətəndaşını əhatə edir. Ancaq bunun təqribən 1 milyard yarımı davamlı olacaqdır. Yəni daima büdcədən maliyyələşəcəkdir. Bunlar nədir? Minimum əmək artırılması, təqaüdlərin artırılması və s. və s. Yəni bu daima büdcədən ayrılacaqdır hər il. Amma bu da məsələnin hamısı deyil. Çünki bir neçə gün bundan əvvəl Azərbaycan prezidenti Suraxan rayonunun Qaraçuxur qəsəbəsində parkın açılışında çox maraqlı bir fikir dedi. Mən düşünürəm ki, bu həm müxalifətin diqqətini cəlb edir hər halda, həm də Azərbaycan cəmiyyətinin mesajı oldu. Cənab prezident qeyd etdi ki, biz bundan sonraki mərhələdə də sosial-iqtisadi islahatları davam etdirəcəyik. Bu hələ başlanğıcdır və bundan sonra da daima Azərbaycan vətəndaşının rifahı və onların problemlərinin həlli Azərbaycan hakimiyyətinin diqqət mərkəzində olacaq. Mən düşünürəm ki, bax, bu kontekstdə yanaşanda əslində Azərbaycan vətəndaşların problemlərinin həllindən bağlı yeni idarə etmə modelinin
təqdim olunmasından bağlı, institusional islahatların aparılmasından bağlı 2015-ci illərdən sonra konstitusional islahatların aparılması, struktur islahatların aparılması və sosial sferada islahatların aparılması. Bütün bunların hamısı nəticə itibarilə bugün inkişaf eləmiş dövlətin təminatlı vətəndaşını yetişdirməkdir. Çünki ümumi kontekstdə yanaşanda bütün məsələlər iqtisadiyyatla bağlıdır. Rifah da, cəmiyyətin intellektual əsaslarda yenidən formalaşması da, ölkədə güclü müxalifətin olması da, güclü iqtidarın olması da bu birbaşa iqtisadi münasibətlər və onun tənzimlənməsi və inkişafınla bağlıdır. Bu istiqamətdə də Azərbaycan çox böyük işlər görürdü. Bilirsiniz ki, son 15 ildə Azərbaycanın valyuta ehtiyatları 45 milyona çatıbdır. Baxmayaraq ki, bu inkişafın müxtəlif mərhələlərində ölkənin iqtisadi sisteminə xaricdən negatif impulslar daxil olmaqla manatla bağlı müəyyən problemlər meydana gətirdi və bundan dərhal sonra iqtidar komandası mövcud şəraitə, iqtisadi şərtlərə və beynəlxalq münasibətlərdəki diktə edən o şərtlərə uyğun olaraq yeni islahatlar kursu müəyyənləşdirdi və bunu həyata keçirdi. 2015-ci ildə bilirsiniz, manatın devalvasiyasından sonra problemli kreditlər yarandı və s. və s. O dövrdən bugünə qədər nəzər salsaq, görəcəyik ki, bir çox post-sovet məkanında bənzər hadisələr baş verdi. Amma problemin həllindən bağlı qərarlar fərqli oldu və o qərarların yerinə yetirilməsi fərqli oldu. Bəzi qonşu ölkələrdə, tutaq ki, yaranmış maliyyə problemlərinin həllindən bağlı qərarlar qəbul olundu, falan, ancaq bunlar yerinə yetirilmədi. Azərbaycanda isə artıq proses başlayıbdır. Yəni, o problemli kreditlər dediyimiz o problemin həllindən bağlı da büdcədən müvafiqə və s. ayrılıbdır, siyasi iradə nümayiş etdirilibdir və s. və s. Amma bütün bunlar Azərbaycanın dediyimiz kimi iqtisadi inkişafının, dayanıqlı inkişafının göstəricisidir və Azərbaycanda inklüziv cəmiyyətin mövcud olmasının göstəricisidir. Yəni Azərbaycanda elə bir müasir cəmiyyət qurulub ki, cəmiyyətin bütün maddi və mənəvi sərvətlərinə hər bir fərdin əli çatır. Bax, inklüziv cəmiyyət buna deyirlər. Əl çatandır. Yetər ki siz qabiliyyətinizə görə, istedadınıza görə, bilik və bacarığınıza görə o cəmiyyətin o sosial stratası dediyimiz o təbəqələrdə öz yerinizi müəyyənləşdirəsiniz və idarə etmə prosesində iştirak edəsiniz, tutaq ki, müxalifət institutunda iştirak edəsiniz, iqtidar cəbhəsində iştirak edəsiniz və s. və s. Bax, bütün bunlar mən düşünürəm ki, müasir Azərbaycanın hazırki mənzərəsidir və kifayət qədər mühüm bir mənzərədir, aydın bir mənzərədir və inkişaf vəd edən bir mənzərədir. Yəni bu mənzərədə dialoq şübhəsiz, bayaq dedim ki, dialoq işartları deyil, bugün faktik olaraq biz dialoq aparırıq və mən yenə təkrar edəm ki, bu hər bir ölkənin müxalifəti onun siyasi sisteminin mühüm struktur tərkibidir. Mütləq olmalıdır. Yoxsa biz demokratik meyarları necə ölçə bilərik, necə qiymətləndirə bilərik? Müxalifətin funksiyasını səciyyələndirək. Bir də deyirlər ki, müxalifət əslində iqtidarın həyata keçirdiyi siyasətin sosial nəticəsidir. Çünki müxalifəti müxalifət edən nədir? Həyata keçirilən siyasəti tənqid etmək, çıxış yolları göstərmək, münasibət bildirmək və əhalinin çox mühüm məsələdir bu, dinamik resurslarını milli məqsədlərin təmin olunmasına yönləndirmək. Bax, bu da müxalifətin funksiyalarının və vəzifələrindən biri. Və mən düşünürəm ki, hazırda Azərbaycanda bax, bu siyasi mənzərəmizdə biz bunların hamısını müşahidə edə bilirik. Səhəl bəy, abonentiniz müxalifəti iqtidarın həyata keçirdiyi siyasətin sosial nəticəsi adlandırdı. Eyni zamanda iqtidarın son zamanlar apardığı islahatları qiymətləndirdi və bu islahatların fonunda da dialoqun ola biləcəyinin şartlarını verdi. Siz necə düşünürsünüz? Mən elə gəlir ki, abonentimin bütün fikirləri məlumatsızlıq və açıq deyim, biraz da gövüt desəm, biliksizliyi ilə bağlıdır. Çünki müxalifət nədir, sosial islahatlar nədir, iqtisadi islahatlar nədir, demokratik cəmiyyət nədir, müxalifət və demokratik cəmiyyət əlaqələri var. Çox qarışıq, dumanlı fikirlər ifadə eləndi. Məsələn, Afrika ölkələrində müxalifət var, əllərində silah vuruşurlar. Afrikada demokratik cəmiyyət var. Yəni, müxalifətin olmasının demokratik cəmiyyətinin əlaqəsi var. Müxalifət ta siyasi iqtidar meydana gəldiyi ilk andan, yəni iqtidarın olmasıdır. Yəni müxalifət olmayan cəmiyyət demokratik cəmiyyət hesab olunmur. Siz bunu necə inkar edə bilərsiniz? Razılaşmır ən azından Hikmət bəy demək istəyir ki, mənim burada missiyam onu mənim hansısa bir fikirlərimi razılaşdırmaq deyil. Təbii ki. Mən öz fikirlərimi deyirəm ki, bu adam müxalifətin nə olduğunu, nəyə görə müxalifətin mövcudluğunu bilmir. Niyə görə?
Dünyanın elə bir ölkəsi yoxdur. Mən bu fikri qəbul etmirəm. Əgər biz bir-birimizin fikirlərini yoxdur ki, orada müxalifət olmasın. Bunun demokratik cəmiyyətə nə aidiyyatı? Demokratik cəmiyyətə o aidiyyatı var mı? Yox, əlbəttə şübhəsiz var. Yəni biz hamımız Sovet şeyindən çıxmışıq, düzdürmü? Sovet dövründə müxalifət vardı mı? Ya yok. Elbette var. Biz o dərhanalara saldıqlarınız. Yok yok. O yok. Biz ölkədən sürgünlüsünüz, sürgün elətdirdiyiniz. Biz siyasi sistemlə danışırız. Sibirdə müxtəlif adlar altında öldürdüyünüz insanlar kimi. Biz mövzuyla razısınız. 37-ci ildə 75 min Azərbaycanlı apar Sibirdə gülləriyəndə siz düşünmürsünüz. Müxalifət gülləriyəndə kimi gülləriyəndə. Biz siyasi, əgər bizi bir-birimizin sözlərini və fikirlərini manipülasiya edib, yalanlamağa çalışacaqsa, ancaq doğru deyil. Mən yenə təkrar edirəm. Yok, siz gedin. Birinci fikriniz var idi ya. Bu mənim onun da bir fikri mənim xoşuma gəlmədi. Xoşuma gəlir. O zaman başqa məsələdir. Amma mən nəyə etiraz edirəm? Ümumiyyətlə demokratik cəmiyyətin əsas atributlarından birinin müxalifət inisiyativ olduğunu, müxalifət qəbul etmir olmasını demokratiya aid edir. Siz biliksizlik və məlumatsızlıq deyirsiniz. Mən bu sözləri sizə qaytarmağım. Mən deyirəm ki, bir gedin siyasi ədəbiyyat oxuyun. Görün. Bizdən qabaq qərb siyasi elmi bunların hamısını nəzərləşdirib öyrənir. Afqanistanda Taliban müxalifətdir. Afqanistanda demokratiya var. Taliban Taliban müxalifət deyil, Taliban silahlı qüvvədir. Bunu deməz, ordudur. Bax görürsünüzmü? Siz məsələni Talibanın nə olduğunu bilmirsiniz. Mən ki siz fikrinizi davam etdirin. Yox, yəni siz birinci məsələdə artıq toqquşdunuz. O məsələdə nəyə toqquşdum? İqtidar müxalifətdə bir predmetdən danışır. Müxalifət bilmədiyi. Bu mən əzbərçilikdir. Sadəcə olaraq paneliti təkzib etməkdir və körkörənə şəkildə təkzib etməkdir. İndi icazə verin, yəni, fikrini davam etdirsin. Çünki siz birinci sualla başlayın. Yox, icazə verin danışsın. Yox, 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 elə debat, belə debat olmur. Yəni, siz az öncə mənim verdiyim suala cavablandırırsınız Hikmət Bey. İcazə verin, indi Sərdar Bey də cavablandırırsınız. Açı o iqtidar numarında, o imkan verə söz deyəsiniz. Yox, olacaq, narahat olmayın, debatda olacaq. Yəni, əsas məsələ odur ki, Hikmət Bey, sizin dediyiniz... Mən danışmayacağım, axıra qədər siz danışın, buyurun. Buyurun, yox, elə debat olmur, bu debat... Hikmət Bey, itiraz eləməliyəm sizin. Niyə itiraz eləməlisən? Mən sənə itiraz eləməliyəm. Hikmət Bey, biz də bilirsiniz necə olur. Bizim diyaloqumuzun məzmununu... Hikmət Bey, mən bir dəqiqə icazə verə bilərdiniz. Mətnini və məsələ belə olur. Formasını təksib edirsiniz. Əgər müxalifət lazım deyilsə, siz onda burada niyə oturmuşsunuz? Kim deyir müxalifət lazım deyil? Mən sənə başa salamayacağım. Müxalifətin demokratik cəmiyyətlə əlaqəsi yoxdur. Bənə nə əlaqəsi var? Deyim, yanlış danışırsınız. İcazənizlə mən bir məqamı deyim. Beyler, tanımırdı. Hikmət Bey, bir məqam var. Yani, demək, bu... eyni sualla bağlı icazə verin bir dəqiqə. Eyni sualla bağlı siz cavab verdiniz. İndi Sərdar Bey cavab verdi. Bizdə adətən ənənə budur. Oponent cavab verəndə siz qeydinizi edirsiniz məsəl üçün. Ha, nə ilə etiraz etmir, etiraz edirsiniz. Ondan sonra söz gələndə siz də ona cavab verirsiniz. Mən yoxsa belə qarışıqlıq olacaq, biz heç bir mövzunun içindən çıxa bilməyəcəyik. Ancaq məsəl ondadır ki, yanlış fikir formalaşır. Tamam, siz buna cavab verəcəksiniz. Bura vaxtımız var. Doğrudan da bəlkə belədir ki, müxalifət ümumiyyətlə lazım deyil. Vaxtımız var, Hikmət Bey. Cavab verəcəksiniz. Vaxtımız var. Sizin sözünüz yarımçı kalmış. Davam edin, zəhmət olmasa. Əvvəla, siyasi hakimiyyət olan yerdə mütləq əksilərin ziddiyyəti və vəhdəti qanununa görə müxalifət olmalıdır. Olmalıdır, təbii. Əgər hakimiyyət demokratikdirsə... 5 dəqiqə dediniz, fikir təksib elədiniz indi. Bax, görürsünüz, bunlar... Əgər hakimiyyət demokratikdirsə, müxalifət demokratikdir. Əgər hakimiyyət antidemokratikdirsə, orada müxalifət demokratik də ola bilər, antidemokratik də ola bilər. Bugün Azərbaycanda iki cürə müxalifət var. Bir, demokratik müxalifət və bir də antidemokratik müxalifət. Antidemokratik hansı müxalifətdir? O müxalifətdir ki, hakimiyyəti təhdid edir, gücünə, zorakılığına, konstitusiyadan kənar yollarla hakimiyyətin devrilməsini istəyir. Bunlar gizli qruplardır, zaman zaman meydana çıxır bilirsiniz. Hökumətdə müəyyən qrupları neytrallaşdırır və s. və s. Bir də var demokratik müxalifət, hansı ki, öz fəaliyyətini qanun və konstitusiya əsasında qurmaq istəyir, amma hakimiyyət qanun və konstitusiyanın işləməsinə imkan vermədiyinə görə demokratik müxalifətin cəmiyyətdəki rolu sıfıra yenir. Bizim bugün, bizim hörmətli vətəndaşlarımız da, xalq da belə düşünür ki, nə üçün Azərbaycanda müxalifət var, amma başqa ölkələrdə olduğu kimi iqtidar müxalifət mübarizəsi ölkədə siyasi dəyişmələrə gətirib çıxarmır, ölkədə vətəndaşlarımızın rifah halının düzəlməsinə gətirib çıxarmır. Bir çox hallarda bunu müxalifətin satqınçılığı kimi qiymətləndirir. Yəqin müxalifət satılır ona görə. Əslində baxsan, Azərbaycan demokratik müxalifəti antidemokratik bir vəziyyətdə mövcud olduğuna görə demokratik prinsip və metodları rəhbər götürəndə heç bir nəticə əldə etmək mümkündür. Çünki qabağımızda kriminal bir qrup var. Biz bu kriminal qrupla da prokurorluq, daxili işlər nazirliyi məşğul olmalıdır. Bunlar bunun siyasi müxalifətə nə aidiyyatı var? O ki, qaldı islahatlar məsələsi. Bilirsiniz, o 15+1 deyilən bir yeni bir uydurma irəli sürdü. Mənim hörmətli abonəndim.
Eğer siz Azerbaycan dövlət Serdar Bey, sizin bütün sözlerinden sonra uydurma ve yalan diye çıkıp gideceğim. Böyle şey olmaz da. Biz ciddi adamları. Serdar Hanım. Ciddi adamları. Gelin ciddi danışaq da. Eğer gidebilirsiniz. Ben sizi məcbur demin oturum. Yok lütfen. Eğer Azerbaycan dövlət büdcəsində baksa bu 15 ildə Azerbaycan dövlət büdcəsi ne kadar olur? 20 milyard dollar. Yani təxminən 40 milyard manat. İndi Azerbaycan dövlət büdcəsi ne kadardır? 15 milyard manat. Deməli 15 il ərzində ölkədə vətəndaşların sosial-iqtisadi vəziyyəti faktiki olaraq indikindən... Hər şeyə yəni yanlış dediniz, düz demədiniz. İndikindən düzəldərsən sən, mən yanlış deyirəm sən düzəldərsən, 20 milyard dollar idi büdcəmiz. Manata indiki... Devalivasiyadan qabaq 20 milyard dollara çatır. İndi isə 15 milyard manatdır. Ona 22 göre, milyard manat icmal büdcəmiz. 22 milyard olsun, yəni 20 milyard azdır. Bu 20 milyard vətəndaşların həm də sosial-iqtisadi vəziyyətin iki dəfə ağırlaşması deməkdir. Sizin 2 milyard sosial tutaq ki təminata pul ayırmağınız manatın devalvasiyanın xalqa vurduğu ziyanın 1.5% də deyil. Bunu islahat adlandırmaq olmaz bu bir. Devalvasiyanı biz düşündük. Bir dəqiqə. Sən düzgün siyasət aparsaydın, ölkənin neftdən asılı eləməsəydin, ölkədə iqtisadi qeyri neft sektoru Qazaxıstanda nə baş verir? Rusiyada nə baş verir? Qeyri neft Rusiya ilə qardaş sənin saatın eynidir də. Rusiyada hansı rejim varsa, Azərbaycanda da həmin rejim var. Rusiyada hansı idare etme var, Azerbaycan'da da həmin idare etme. Ona göre Rusiya ile Azerbaycan tarihi eynidir. Sən elə bilmə ki, güya Rusiyanı bize yaxşı bir nümunə göstərir. Ben ne bilirəm, onu bilirəm. Sən Gürcistan ve Ermənistanla müqayisə elə. Adam başına düşen gəlir, bilməm ki, Ermənistanda bizden iki yer artırdı. Onlar Azerbaycanla müqayisə gəlmədiyi üçün. Neye göre müqayisə edilmiş? Bütün parametreler olsa, iqtisadiyyatın büyüklüğünə göre, əmək haqqına göre, maaşlara göre, heç bir parametre. İranda bir atalar misalı var. Babam abi, İranda bir atalar misalı var. Deyir ki, biri soğan yeyir. Soruşuyorlar ki, ne yiyorsun? Deyir, alma yeyirəm. Kardeşim, sen soğan çeyniyə, özünü alma yeyən kimi göstermə. Her şey göz qabağındadır. Yok, rəqəmlər var, siz her şeyde rəqəmlere istinad ediniz. Ermənistanda minimum əmək haqqı 110 dollardı, Azerbaycanda 60 dollardı. Ve Dünya Beynəlxalq Bankının rəsmi məlumatına göre 2020-ci ildə Azerbaycan, Qafqaziyada en kasıb ölkə olacaq. Apardığınız siyasetin nəticəsi budur. Bir dəqiqə. Nə olacaq, sonra görəcəyik. Sizin bilirsiniz, mən niyə bu məsələləri bu cürə biraz şəkildə ifadə eləmək istəyirəm? Bu prezidentlərin ətrafındakı insanlar ona düzgün məlumat, düzgün bilgi verməyəndə həmişə prezidentlərin siyasəti yanlış olur. Məsələn, hansısa bir əmək haqqının 5% artırılması və yaxud da pensiyaların 10 manat artırılmasını prezidentə bu islahatdır deyirsinizsə, onda ölkədə real islahatların aparılmasının qarşısını alırsınız. Siz imkan vermirsiniz. Məsələn, bu günlərdə Qudret Həsən Qulyev deyir ki, biz islahat aparsaq Avropa Azərbaycanı dağıdacaq. Bu tərəfdən deyir ki, islahat aparırıq. Amma Avropa Azərbaycanı dağıtmır. O tərəfdən deyir ki, biz islahat aparsaq Avropa Azərbaycanı dağıdacaq. Azərbaycan da özü bilər nə deyir. Müxalifət deyil. O sizdən də daha yaxşı iqtidar nümayəndəsidir. Hansı müxalifətdən danışır, mən başım çıxmır. Bax görürsünüzmü? Biz bilməməliyik. Sizə demək istəyirəm ki, Azərbaycan heç bir islahat aparılmır. Bu bir. İkincisi, hökumət ciddi islahatlar aparmalıdır. Və bu islahatları aparmaq üçün islahatdan yol xəritəsi müəyyən edilməlidir. İqtisadiyyat hansı addımlar? İqtisadiyyat deyirsiniz mən nədir? Fundamental dəyişilmələr ölkənin, dövlətin hər hansı bir sferasında idarə etmədə, iqtisadiyyatda, sosial həyatda fundamental dəyişilmələr. Yoxsa, üzr istəyirəm, rəqəm keyfiyyət dəyişilməsinə söhbət edir. Siz indi bizim oponentimiz ancaq rəqəmlər deyəcək. Pensiyalar 12 manat artıb, əmək haqları 30 manat artıb. Sosial, amma o devalvasiya nəticəsində vətəndaşlar dəyən o 500-600 min maziyanlardan danışmır. Ancaq artımlardan danışır. Siz əgər müqayisə eləsəz, vətəndaşlara son ildə dəyən iqtisadi ziyanlarla sizin elədiyiniz artımlar baxacaqsınız. Siz 10 dəfə o ziyandan az artım verirsiniz. Bu da cəmiyyətdə gərginliyi aradan qaldırmayacaq. Aynen. Qaldı ki, siyasi diskussiya məsələsi, dialoq məsələsi. Əvvəla, siyasi dialoqun islahatlara heç bir aidiyyatı yoxdur. Siyasi dialoq, siyasi mübarizə üsuludur. Necə bir üsyan, necə bir küçə hərəkatı, necə bir parlament seçkiləri. Eləcə də siyasi dialoq, iqtidar müxalifətinin ölkədəki problemlərin həll edilməsində bir demokratik prosesdir. Necə ki, məsələn, Azərbaycanda Qarabağ məsələsi iqtidarla Ermənistanında siyasi dialoqla həll edilməyə cəhd edilir və heç bir nəticəsi yoxdur. Əgər biz bu siyasi dialoqa da bir oyun kimi, sadəcə olaraq vaxt udmaq kimi baxacaqsa, bu siyasi dialoqun Azərbaycanda heç bir xeyri olmayacaq. Bundan əvvəlki siyasi dialoqlar ki, bəy deyir ki, biz siyasi dialoqla aparmışıq. O siyasi dialoqlar Azərbaycan cəmiyyətində heç bir xeyir vermədi nəyə görə? Çünki həm iqtidar, mən etiraf edirəm, həm də müxalifət bu siyasi dialoqlara
məhz klassik siyasi ideoloq kimi baxmadı. İqtidar bu siyasi ideoloqa müxalifət allaşmaq kimi, müxalifət də bu siyasi ideoloqdan iqtidarı güyə bir tənqid eləmək, nüfuzdan salmaq vasitəsi kimi baxdı. Halbuki siyasi ideoloqun mahiyyəti milli problemlərin həllində iqtidarla müxalifətin əməkdaşlığıdır. Bu meyil nə iqtidardan var əməkdaşlıq eləməz, nə də müxalifətdən var. Müxalifət deyir iqtidar radikal şeydə getməli hakimiyyətdən, bu əməkdaşlıq mümkün deyil burada. İqtidar isə müxalifəti göz ardı edir. Onun bütün hüquqlarından məhrum edir. Seçkiləri saxtalaşdırır. Azərbaycan, bax, bu müsavat televiziyası olmasa, bax, birisi də ictimai televiziya yaradılarkən dedilər ki, bu cəmiyyətin televiziyası olacaq. Dövlət televiziyası var. İctimai televiziyası və rəsmi qeyri-elektron vasitələr. Hansını da görürsünüz ki, iqtidar müxalifət dialoqu təşkil edirsiniz? Görürsünüz mü? Azərbaycan televiziyasında O barədə rast gəlmir. İndi icazə verin, sizin dediyiniz bir neçə məqam var, hikmət bəy onlara cavab versin. Birincisi, islahatların olduğunu qəbul etmir oponentiniz. Deyir ki, bunun üçün daha real addımlar atılmalıdır, bu görüntüdür. Daha sonra isə müxalifət və iqtidar dialoqu, iqtidar müxalifət dialoqunun belə deyək də, daha öncəki sizin sadaladığınız məqamı dedi ki, bu da islahat deyildi, daha doğrusu dialoq deyildi. İqtidar müxalifəti aldatmaq, müxalifət isə iqtidarı tənqid etmək üçün bir araya gəlmişdi. Ortada heç bir əməkdaşlıqdan söhbət gedə bilməzdi. Və sizin zaman-zaman danışarkən etiraz etdiyiniz bir neçə məqam var. Mən istəyirəm olan hər birinə siz cavab verəsiniz ki, birinci, mən çox təəssüf eləyirəm ki, bugün Azərbaycan müxalifəti Sərdar Cəlaloğlu yenə də ictimai həyatımızla, siyasi həyatımızla, siyasi sistemimizlə, gələcəyimizlə bağlı məsələləri müzakirə eləyəndə ya Lenindən stat gətirir, ya Talibandan stat gətirir. Bilirsinizmi, bu Azərbaycan siyasi sisteminin, siyasi düşüncəsinin keçmişidir, Azərbaycanın gələcəyi ola bilməz. Ona görə bu yanlış. Siz kommunistsiniz da, sizə kimdən mən misal gətirim? Mən Reagan'dan misal çəkəyim, mən Avropa'dan misal çəkəyim. Avropa qəbul edir. İcazə verin. Mən sizə çəkərim, Maqandidən, İkincisi, lazım deyil. Ama bundan heç bir sizə keçmir. İkincisi, digər məqamlara keçək. Digər məqam nədən ibarətdir? Biz demokratiyadan danışırıq, demokratik münasibətlərdən danışırıq. Mən deyirəm ki, müxalifətin olması demokratik cəmiyyətin əsas atributlarından biridir. Bir müxalifət partiyasının sədri bunu da inkar eləyirsə, demək, düşünün ki, görün biz kimlə dialoq aparmalıyıq və nə cür dialoq aparmalıyıq, mən xahiş edirəm, mənim düzgün başa düşün. Anladım mən fikrinizi. İkinci məsələ, siyasi dəyişmə deyir Sərdar Cəlaloğlu. Siyasi dəyişmə deyəndə Azərbaycan müxalifətinin ağına gələn ilk məqsəd bilirsiniz nədir? Hakimiyyət getsin, mən gəlim olsun siyasi dəyişmə. Amma özü də onu etiraf etdi az öncə. Etiraf etdi az öncə. İndi bax, mən Sərdar Cəlaloğlunun fikirlərində ziddiyyət görürəm. Bəzən belə deyir, sonra da təzələn qayıdır, əksinə özünü tənqid də var. Bu doğru deyil. Bu özünü tənqiddir mi, ziddiyyət mi? Bunlar bir qədər fərqli şeylərdir, Sevinç xanım. Özünü tənqid mən düşünürəm ki, bari şey. İkincisi, islahatlara gəlməyə məsələsinə gəldikdəsə Azərbaycan hakimiyyətinin başından bəri çox aydın həm xarici siyasətlə bağlı, həm daxili siyasətlə bağlı, həm iqtisadi siyasətlə bağlı xüsusi dövlət strategiyası var və bu proqramlar vaxtaşırı dövlət tərəfindən elan olunur. Məsələn, 2003-cü ildən bəri regionların sosial-iqtisadi inkişafıyla bağlı dövlət proqramları həyata keçirilir hər 4 ildən bir. Eyni zamanda Azərbaycanın strateji yol xəritəsi müəyyənləşdirilibdir. Azərbaycan 2020 dediyimiz o 2020 formulası əsasında Azərbaycanda sənayeləşməsi nəzərdə tutulur, qeyri-neft sektorunun inkişafı nəzərdə tutulur ki, biz bu kontekstdə məhz bu proqramları qəbul etməklə sistemli və ardıcıl şəkildə bunları yerinə yetirməklə görən iqtisadiyyatımızı hara gətirib çıxartmışıq? Sərdar müəllim biraz ironik yanaşır ki, büdcəniz belədir, büdcəniz belədir. Birincisi, Azərbaycan xalqının büdcəsidir. İkincisi, nəzər almaq lazımdır ki, 2003-cü ildə Azərbaycanın büdcəsi 1 milyard 600 milyon manat idi. Bax, görürsünüzmü? Oradan hara gəlmişik biz? Bu büdcə öz-özünə yaranmadı ki, birdən-birə kimsə gətirib bizə 20 milyard vermədi ki. Demək, bunu iqtisadiyyatı qurduq, neftimizi satdıq. Bəzən mən o məsələdə toxunum, deyir ki, neft və karbohidrogen ehtiyatlarını bazara çıxardı. Bunun özünün bazara çıxarılması, satışının təşkil olması və bu kontekstdə sabitliyin təmin olunmasının özü bir diplomatik məharətdir, özü bir strategiyadır. Nə qədər ölkələr var, biz onlardan misal gətirə bilərik ki, bayaq adını çəkdiyimiz və yaxud çəkmədiyimiz bizim şimal qonşumuz var, nəhəngsə resursları var. Bu görək, haradan Avropaya kəmər çəkmək istəyir, qabağını kəsirlər, resurslarını demək, realizə eləyə bilmir. Bu məsələ də var axı, eləmi? Şərqdə bir qonşu dövlətimiz var, onun da qaz ehtiyatları, kifayət qədər zəngindir qaz ehtiyatlarından, görürsünüzmü? Nə şimala sata bilmir, nə də şimal qoymur ki, bu qərbə satsın. Görürsünüz, bu məsələlər də var. Mən xahiş edirəm ki, biraz obyektiv olaq və bir qədər məsələlərə dürüst yanaşaq. Çünki bunun həyata keçirilməyə və xüsusən Azərbaycan kimi, Sərdar müəllim, mürəkkəb bir geostrateji rayonda bunların nail olmaq ilə belə məsələ deyil. Çox ölkələrin nefti var.
Latin Amerika'sı ülke. Mən adlarını çekmek istemiyorum indi bir qədər müəyyən məsələlərə görə. Bak, bu ülkelerin hansı neft faktorundan bu qədər uğurlu istifadə edə bilibdir? Bak, bunları demək lazımdır. İkinci qaldı ki, devalvasiya məsələsində özür istəyirəm, onu da deyim Sərdanlar. Heç bir hakimiyyət istəməz ki, onun pul vahidi devalvasiya olasın. Bunu kim istəyir və bunun nəticəsində problemlər əmələ gəlsin. Bak, bunu qiymətləndirən hakimiyyət komandasının nəticə belə oldu və bu ən yüksək birinci adamın fikirlərində səsləndirildi ki, iqtisadiyyata siyasi müdaxilənin nəticəsində və bu bir iqtisadi sabotaj idi, əgər belə demək mümkündürsə, özü təkcə Azərbaycana yox. Bəzən biz elə bilirik ki, elə qərbdə, dünyada hamı oturub gözləyir ki, Azərbaycan inkişaf eləsin, nə yaxşı inkişaf eləyir. Axı bu inkişaf özlüyündə güc mərkəzlərini, bəşəriyyət xalqların mübarizə tarixidir. Bu mübarizədə bizə rəqib olanları qıcıqlandırır və üstəlik də gələk o məsələyə ki, bizim çox ciddi bir problemimiz var və tutaq ki, o problemi yaradanlar və onu himayə edənlər də Azərbaycanın inkişafından narahat olurlar. Çünki Azərbaycanın əldə etdiyi büdcənin iqtisadi resursların böyük bir hissəsi səfərbər olunur, ordunun gücləndirilməsinə, sosial problemlərin həll olunmasına, 1 milyon qaçqın və məcburi köçkünün yerləşdirilməsinə. Bak, bütün bunları mən düşünürəm ki, Sərdar müəllim, müxalifət kimi kompleks baxmaq lazımdır məsələlərə. Yoxsa sadəcə indi deyəcəksiniz, bu 3 manatdır, bu 5 manatdır, bu məsələ belə deyil. Üst-üstə toplayanda o rəqəmlərə baxın, görün nədir. Və bu pulu belə gəl demək mümkündürsə sadədə, bu pulu qazanmaq lazımdır. Qazanmaq lazımdır. Bu ölkə bunu edir, bilirsinizmi? Buna bunu küsümsəmək olmaz, buna barmaq arası baxmaq olmaz. Və biz də arzumuz nədən ibarət? Arzumuz odur ki, müxalifət də bunu qiymətləndirsin. Bayaq dedi ki, müxalifətin başlıca funksiyalarından biri ölkənin dinamiklərini milli məqsədlər üçün səfərbər edərək ora yönləndirməsidir, istiqamətləndirməsidir. Çünki bu resurslar əgər Azərbaycan cəmiyyətinin gələcəyini təmin edən intellektual resurslar kimi, iqtisadi resurslar kimi, analitik düşünməyi bacaran cəmiyyət kimi formalaşmayacaqsa, sabah hakimiyyətə iddia edən müxalifət hakimiyyətə gələndə onun da dəstəkçisi olmayacaq, bilirsinizmi? Bizim məqsədimiz cəmiyyəti tövb istiqamətlər üzrə inkişaf elətdirməkdir. Təkcə iqtisadi inkişaf deyil, təkcə digər məsələlər. Sədə bəy, Hükümət bəyin dediyi bir neçə məqam var. Bir büdcə məsələsi ki, müqayisə apardı ki, hal-hazırda 2019-cu ildə ki, büdcə vəsaitin, büdcənin artımını bunu küçümsəmək olmaz, bunu kiçiltmək olmaz və öz başına bu büdcə artmayıb. Bu məqama aydınlıq gətirməyinizi istəyirsiniz. Bir istəyirik. Bir də ki, müxalifətin missiyası məsələsi və təbii özünüzün də qeydləriniz var ki, qeyd etmək istəyirsiniz onun dedikləri məqamlara ki, yəni müxalifət missiyası bu situasiyada nə olmalıdır? Təkcə əvvəl onu deyim ki, Somalinin neft ehtiyatları Azərbaycandan qat-qat çoxdur və vaxtilə Somali iqtidarı da Azərbaycan iqtidarı kimi xamma şəklində ölkənin ehtiyatlarını dağıtdı və bugün dünyada ən kansı, ən dəhşətli vəziyyətdə olan ölkələrdən biri və birincisi Somalidir. Mən isə məntiqə tərsinə baxmaq istəyirəm. Bu bir, ikincisi. Bilirsiniz, burada falsılıq edəmək lazım deyil. Siz ciddi adamsınız da. Nə bax, mən sözümü kəsəm, mən qoymaram, ağzı açacaq. Bir saniyə, gəlmə məsələsi Tunisi yadvasalardı. Niyə salım ki onları? Nə üçün salım? Nə üçün salım? Siz yadınız salım. Biz neftdən gəlirləri efektiv istifadə eləmişik. 1 milyard dollar bayraq meydanına pul qoyublar. Dövlət büdcəsində bayraq meydanına nə qədər pul gəlir? Siz deputatsan, buyur, siz bu rəqəmi tamamilə yanlış deyirsiniz. Düz demirsiniz bu rəqəmi. Ona cavab verin. Cavab versin. Ölçüsünüz boyun demir. Biz dememişiz. Bu rəqəmdən ona cavab versin. Bayraq meydanına cavab verin. Keçən dəfə verilişlərin birində, niyə istəmirsiniz? Keçən dəfə verilişlərin birində dedilər ki, Şah Dağ qış turizm kompleksində bilmirəm 1 milyard 8 milyard. 8 milyard. Burada 137 milyon manat pul xərclənibdir. Siz bütün rəqəmləri haradan Şah Dağ? Ay qardaş, neft şirkətində bina tikibsə, onun düşmənləri 100 niyə yalan deyirsiniz? Euro, milyon euroya mı gedərsiniz? Siz Şah Dağ'dan niyə yalan deyirsiniz? Siz bu rəqəmlərlə siz deyirsiniz qardaş. Yox. Siz bu rəqəmlərlə ictimai şüuru manipulyasiya edirsiniz. Qardaşım, ictimai şüur səndən məndən yaxşı bilirək ki, kim oğrudur, kim düzdür. Sən nə danışırsan? Siz yaxşı, mən sizə belə bir söz deyim. Sən necə olur ki, sən neft şirkətinin bir dənə binasına 600 milyon dollar pul qoyursan, o bir dənə yenə rəqəmlər sevinçlidir. Və hörmətli izləyənlər, bu rəqəmlər yalandır. Mən indi bir şey təklif edirəm. Düzünü sən de da. Düzünü de. Düzünü de görək. Gəlin ikimiz də müraciət edək müvafiq qurumlara. Görək Şah Dağ
Qış turizm. Yaxşı, Heydər Əliyev kompleksini necə başa gəlir? Bizə dəqiqə də. Onunla bağlı müraciət. Müxalifət partiyasınız, düzdür? Sizin funksiyalarınızdan biri nədir? Hökumətə sorğu vermək və cavab olmaq. Yaxşı olar ki, Sərdar müəllim, ciddi müxalifət kimi, ki mən hesab edirəm ki, siz ciddi adamsınız. Gəlin yazılı şəkildə partiyanız adına müraciət edin. Müvafiq orqanlar sizə cavab versinlər ki, hara nə qədər pul xərclənibdi və siz də səsləndirmədə xahiş edirəm o rəsmi rəqəmləri səsləndirin. Biz hökumətin verdiyi rəsmi məlumat əsasında deyirik. Bu məlumatları hökumət özü verib ki, belə məlumat olmayıbdır. Evraziyanın təqsim edir. Millət pul xərclənibdi, vaxtı başnazı da çıxış elədi, başnazı müharibə çıxış elədi. Eləcə də Heydər Əliyevin kompleksini, hətta Erdoğan dedi ki, mən 1 milyard qoyub belə bir bina tikmərəm. Bilirsiniz bunu Türkiye'de bütün dünya eşitti. Bir de kulak hazminde koyduğu mənə sermaye Türkiye'ye koyduğu. Mənə təksib Erdoğan'ı təksib eləyəmiz. Deyəmiz ki biz bu binaya koymuşuq 100 milyon. Niye be o deyəndə ki 1 milyardan belə mənasız bina deyəmdə sən səhsulu çıxartmadın. Sərdar müəllim siz çox ciddi səhvə yol verirsiniz. Nədir ciddi səhvə? Burada debatda biz ola ola siz başqa ölkənin rəsmi bugün prezidentinin adından siz burada məlumatlar verirsiniz və adından məlumat verirsiniz. Televizyonda çıxış eləyir. Mən də deyirəm, mən də deyirəm ki, gəlin bir bu dialoqda bir mədəniyyət, bir obyektivlik, bir düzgünlük gətirək də. Qardaş, mədəniyyət problemi qaldı. Bayaqdan mən niyə çətinə düşürəm? Bayaqdan sən mədəniyyəti deyirsən, qoy bizə mən sözümü deyim. Yox, siz yalanlısınız. Mən sənə bilirəm ki, siz doğruyu deyir. Siz İzləyicilərimiz mənim sözümü kəsəcək qədər gücə malik. Mən sadəcə sakit durun ki, bəlkə bu diyaloq normal şəkildə gəlir. Yox, siz sual verdiniz Sərdar bəy. Bayraq meydanından bağlı sual verdiniz. Ona görə dedim ki, neçə manata başlayacaqsınız üstünü? Yəni, Apanyedin soruşur ki, bayraq meydanının səmərəliliyi var mı, boyda vəsait sərf olunub, sizin o dediğiniz argumenta qarşı. Əgər Sərdar Zavuloğlu çox belə maraqlandırırsa, yazılı şəkildə partiyasının adına soru versin, müraciət eləsin, öyrənsin, gələn dəfə debatda danışaq. Keçək digər məqamlara, yarım çıxı qaldı. Bu son illərdə, neçdən gəlin gəlirdən, təxminən kənd təsərrüfatında özlərinin dediyinə görə 40-47, bəzi 45 milyard pul qoyublar. Dövlət büdcəsində regionlardan nə qədər gəlir daxil olur? Mən dövlət büdcəsini bir dəfə prezident seçkiləndə namizəd kimi təhlil eləmişəm, istəmirəm burada təkrarlayam. Təsəvvür eləyin ki, Azərbaycan dövlət büdcəsində gələn gəlirlərin 90%-i Bakı şəhərindəndir. Bütün Azərbaycan regionlarına bu 47 milyard pul qoyublar. O pulun nəinki gəliri, hətta özü gəlib dövlət büdcəsində qayıtmayıb. Niyə? Çünki məlum olub ki, Razbazar dağıdıblar, onu oğurlayıblar. Yenə yalan deyirsiniz. Yenə yalan deyirsiniz. Bugün, bak biz bu studiyada özünüz gördünüz, işıq keçdi. Deyirsiniz ki, dəfələrlə keçir. Bakının mərkəzində bir rayonu sən elektriklə adıcı təhsil edə bilmirsənsə, hansı strukturlaşmadan, hansı tikindidən, hansı irəliləyicdən, hansı yenilərdən, təkcə bura deyilir, su problemi benacıdır, işıq problemi benacıdır. Bir bazı yağış yağanda ümumiyyətlə keçmək mümkün deyil, yollar yox, o yox, bu yox. Vaxtilə bu, İlham Əli sual verdi Ziya Məmmədova ki, niyə bu 20 milyarda başa gəlib bu beton yolun 1 kilometri? Dedi ki, Almanlar bizə deyiblər ki, 30 il bu yol təmir olunmuyor. Təsəvvür eləyin ki, 6 aydan sonra həmin yolu dayandırdılar təmirə. Bakı-Quba yolu, bilirsiniz, beton yolu tamamilə istifadəyə verilənlər dəhər sonra o yolu söküb, ora 1 milyard artıq pul qoyulub, təzədən söküb, yenidən çəkirlər. Bak, bu iqtidarın Azərbaycan xalqına çatan oğurlanandan sonra çatan vəsaitdə bu cürə israf edib. Mən vaxtım çatdı, sənə. Təbii, icazənizlə, Sədə bəni də icazəsi ilə o dediyi məqamlar, belə işıq keçmədən tutmuş ki, qaz, su problemlərinə, yol məsələsindəki, belə deyək də, israfçılığı və dediyi faktlara. İsrafçılığı cinayətə, dövlətə qarşı təxribatdır. Onların cavabını istəyəcəksiniz. Sədə deyir ki, Bakı-Quba yolunun 1 kilometrinə 20 milyard... Bakı-Quba demədim, mən dedim aeroport yolunun, beton yolunun. Amma Bakı-Quba yolunun... Ya bunu da televizyonda... Aeroport yolunun 1 kilometrinə 20 milyard pul xərclənib. Milyard demirəm, 20 milyon. Siz milyard dediniz, əzizim. Milyard nə de, milyon. Baxın, kadrı geri çəkin, baxın. Həm səhv edəm, 20 milyon deyik. Ay, sonra həm səhv edirsiniz, səhv edirsiniz, səhv edirsiniz, düz deyirsiniz. İkincisi... Regionların sosial-iqtisadi inkişafından bağlı bayaq dedik ki, xüsusi siyasət həyata keçirilir və Azərbaycanın ən müxtəlif regionlarında iqtisadi rayonlaşdırma aparılıbdır. Yəni, Azərbaycan iqtidarı, Azərbaycanın siyasi komandası, iqtidarın siyasi komandası bunu elə belə, orada bunu eləyək, burada bunu eləyək kimi görmür və hamısını da qarışdırıb ümumi bir fikir büdcəyə nə qədər pul gəlir kimi xarakterizə eləmir. Birincisi, qoyulan yatırım dərhal gəlir vermir. Ondan dərhal bu il qoydun gələnli gətirmək olmur. İkincisi, Azərbaycanda
İqtisadi rayonlaşdırma aparılıbdır Sevinç xanım. Yəqin ki, Səzad Cəlaloğlu maraqlansa bunu öyrənəcəkdir. 18 iqtisadi rayon var və bu rayonda məhsuldar qüvvələr, əmək qüvvələri və regionun iqtisadi xüsusiyyətləri nəzərə alınıbdır. Ənənəvi olaraq biz bilirik ki, Azərbaycan iqlim tipinə görə, regional xüsusiyyətlərinə görə elə sovet dövründən ixtisaslaşıbdır. Məsələn, pambıqçılıq üzrə, ipəkçilik üzrə, üzümçülük üzrə və s. və s. Və 18 iqtisadi rayonun hər birində özünə məxsus iqtisadiyyat qurulur bugün. Aqrosənaye kompleksləri qurulur və nəticə nədir? Birinci mərhələdə 3 rayon öz maliyyələşməsini öz gəlirləri hesabına həyata keçirməyə başladı. Hazırda 13-dən çox rayon dövlət büdcəsindən dotasiya almır, əksinə dövlət büdcəsinə pul verir. Qoyduğunuz 40 milyard hara gedir? Bə 40 milyard ora gedir. Hara gedir? Hara gedir? Yolların çəkilişinə gedir, kommunikasiyaların çəkilişinə gedir. Qaz qaz çəzəmədə imkanına qoymuşlar. Nə yola yox. Yola qoyduğunuz yer bir Məmməd o yem üstə su içir. Siz bir dəfə gedirsinizmi? Siz bir dəfə gedin bu aqrosənaye komplekslərinə baxın görün. Deməli yolu həm kəsə zavadına ayıran puldan hesablayırlar, həm də yola ayıran yolun gedin görün nə işlər görülübdü o rayonlarda. Nə iş görülüb? Baxın, Sovet dövrünün axırlarında Azərbaycanda bütün üzüm plantasiyaları ləğv olunub. Siz görmək istəmirsiniz ona görə görürsünüz. Sən göstər görək. Gəlin, mən göstərim. Gəlin gedək Bakı-Şamaxı yolundan. İsmailiyə qədər yolun sağına soluna baxın. Üzüm kimin odur? Xalqın. Hansı xalqın? Xalqın. Fərq var kimdir? Xalqın. Razılaşmırsınız. Yəni əgər bugün... Ayrı-ayrı. Yəni bugün oligarx olsun da, o azam hər bir ölkədə, hər bir biləsi var da ki, yəni, plantasiyaları kim Azərbaycan xalqınındır. Qubadakı bağlar kim? Azərbaycan xalqı. Azərbaycan xalqı. Sən xalqa sən çörək verirsən. Siz bir tərəfdən deyirsiniz ki, bir tərəfdən əlbəttə öyle yüzlərlə, minlərlə adam işləyir. Baxın, biz bir tərəfdən deyirik ki, Azərbaycanda sahibkarlıq inkişaf eləsin, özəl strukturlar formalaşsın, düzdürmü? Azərbaycanda milli burjuaziya yaransın. Biz deyirik ki, aylaqlar inkişaf eləsin, deyirik sahibkarlar, 3-4 dənə ailədən başqa qardaşım Azərbaycanın... Gedək Azərbaycanın başqa istiqamətində, düzdürmü? Azərbaycanın mərkəzi rayonlar üzrə gedir. Yolun sağı, solu, pambıq plantasiyalar. Gördükdə bu nə qədər gəlir pambıqdan? İnkişaf edir, görürsün. Yox, nə qədər gəlir? Dövlət büdcəsi güzgüdür. İqtidarın fəaliyyətinin güzgüsüdür. Nə qədər gəlir gətirirsən? Pambıq var, gül var, nə bilim o var. Dövlət büdcəsində gələn gəlirdən var. Yox, söhbət nədən gedir? Nədən verir? Heç kəsin əlində Ələdinin sehirli çubuğu yoxdur ki, dərhal ol desin, olsun bu mümkün olan şey deyil. İqtisadiyyata sərmayə qoyulur, onun üçün illərlə o sərmayə gedir. Buğda 6 aydan sonra yetişir, pambıq da 1 ilə yetişir. Sənin iqtisadi sənədən 1 ilə sonra qarşıda olmalıdır. Bəs onun dövriyyəsi, bəs onun həcmi, Hədə o deyirəm. Bəs onun miqyası. İki, nə qədər gəlir-gəlir. Bir qədər gəlməyib axı. İkincisi, Azərbaycanın yol infrastrukturundan bağlı fikirlər səsləndirildi. Azərbaycan yol infrastrukturuna görə Davos İqtisadi Forumunun qiymətləndirməsi var. Orada dünyada 36-cı yerdən. 36-cı yerdən. Yəni dünyada nə qədər ölkə var? Rəsmi məlumatlara görə 190 ölkə var. Çox ölkə var. İnfrastrukturla nə qədər pul qoyulub? Azərbaycanda nə qədər pul qoyulub? Xəbərin var sənin? Sovet məkanında birincidir. Ay qardaşım, sənin xəbərin var ki, o ölkələr nə qədər pul qoyub, nə qədər yol çəkib? Sən nə qədər pul qoyub, nə qədər? Bizə də gəl. Hansı standartdır? Həmin dediyiniz də, bəs necə müəyyənləşdirirsiniz? Yox, onu demirəm. Yəni yol 1 kilometr yol neçə çəkilir? Onun simetrası var və bu nə qədər? Bütün dünyada ən çox keyfiyyətli yol 1 milyondur 1 kilometri. Ən keyfiyyətlidir. Baxın. Tutaq ki Azərbaycanın Milmuğan zonasında biz yol çəkirik, düzdürmü? Sərdar müəllim bilmirəm xəbəri varmı? Qurun sularının səviyyəsində torpaq qatının arasında cəmi 40 sm məsafə var. Düzdürmü? Qurun suları qalxıbdır. Nə etmək lazımdır? 40 sm torpağın üstündən yol çəkmək olar mı? Olmaz. Demək nə etmək lazımdır? Bu yolun təməlini, yol inşaatında bu xüsusi mühəndis qurğularla bunu qalınlaşdırmaq lazımdır ki, təzyiqə davam gətirsin. Düzdürmü? Bəlkə burada bir qədər fərq yaranır, mən bilmirəm. Çünki mən bura gələndə xüsusi təhlilini aparmamışam ki, harada, hansı kilometr yolu neçə çəkmişik, siz aparırsınızsa deyin. Amma xahiş edirəm, yalan deməyin. Mən bu rəqəmi aparmamışam, ona görə də mən burada işləyən məsuliyyət başlayacaq. Bu cürə dövlət idarə edilməsindən məlumatsız olanda Azərbaycan bu günə çıxar. O mənim borcum deyil. Mənim borcum deyil. Sənin maraqlısını kim nə qədər uğurluyur? Niyə maraqlısın? Heç kəs heç nə uğurluyur. Sən o yollardan istifadə eləmirsən. Yəni bunlarla bağlı yox. Parlamentin vəzifələrindən biri dövlət büdcəsinin xərclənməsinə nəzarət. Baxın, deyirlər xəbərim yoxdur. Ona görə dağıdırlar ölkəni.
Sənin kimi, sənin kimi insanlar parlamentdə oturub heç bir şeydən xəbər olmayan da Azərbaycan dövlətini dağıdarlar. Məni yol tikintisinə xərclənən xərclərlə ayrıca mən məlumat elə demirəm ki, harda? Çünki bu dəyişən rəqəmdir. Mən sizin kimi yalan danışmaq istəmirəm. Düz danışa, bir dənə rəqəmdir. Mən burada sosial məsuliyyət daşıyıram, ictimai məsuliyyət daşıyıram, düzdürmü? Məsuliyyət daşıyıram mən. Sən millət vəkili kimi siyasi məsuliyyət daşıyacaqsan. Sosial məsuliyyət yox, siyasi məsuliyyət daşıyacaqsan. Hakim Pacanın Ali Şurasının üzvüsən. Aparılın siyasi başınla zadeyi daşıyacaqsan. Sosial. Sən yeni dövlət təşkilatçısan. Sən sosial. Fərd kimi məsuliyyət daşıyırsınız ki, mən Azərbaycan vətəni. Elə məsuliyyət hissəyib deyirəm, doğruluyursan, dağılırsan da. Səhərdən bəri dediyiniz rəqəmlərin hamısı yalandır. Sən düzünü de, bir tane düz rəqəmdir. Bunun üçün, ay qardaşım, sorğu vermək lazımdır. Harada, hansı kilometr yol neçə çəkilibdir? Mərkəzi rayon, Adana rayonunda neçə çəkilibdir? Dağlıq rayonunda neçə çəkilibdir? Xınalığa neçə çəkilibdir? Qardaşım, sən deputatsan, niyə sorğu vermirsən? Niyə vermirsən sorğu? İndiyə qədər niyə sorğu vermirsən ki, Ziyan Məmmədov 1 kilometr yolu neçə manata çəkib? Niyə verməmsən sorğu? Mən nəyə görə, mən bu işlə məşğul olmuram ki? Niyə olmursa, sən millət vəkili deyilsən? Millət vəkili... Sən dövlət büdcəsinin xəsirlənməsində nəzarət funksiyasını yerinə yetirmirsən? Siz hər şeyi qarışdırırsınız. Nəyi qarışdırıram? Millət vəkilinin borcu deyil ki, bütün sahələr üzrə, bütün simetaları əlinə alsın, baxsın, görsün ki, harada nə iş görülür? Dövlət büdcəsinin dağıdılmasına sən nəzarət eləməlisin. Dövlət büdcəsi qazların çəkilməsində, Azərbaycanda qazlaşma 96%-ə çatıbdır bugün. Azərbaycanın ən uzaq rayonlarında qaz çəkiliş həyata keçirir, kəndarası yollar çəkilir, qəsəbələrası yollar çəkilir, magistral yollarımız dikilib qutarıbdır, yenə də davam edir şimal istiqamətdə, yenə yollar və s. Bax, bütün bunlar hamısı realizə olunması üçün maliyyə lazımdır. İqtisadiyyat lazımdır, dinamik iqtisadiyyat lazımdır ki, bunları təmin edəsiniz. İqtisadiyyatı yaratmırsan axı. Yaradır və axı. Siz başınızı qaldırıb heç olmasa, Sərdar müəllim, Sumqayıta baxmırsınız ki, Sumqayıta necə zavodlar tikilir və Azərbaycana necə xaricdən valyuta gətirir bu zavodlar, kimi sənayesi qurulur. Siz bunları görmək istəmirsiniz, demək istəmirsiniz. Sonra da deyirsiniz ki, siz hakimiyyətə gələndə Azərbaycanda 2000-dən artıq zavod fabriki dağıdıbsınız, indi 2 dənə zavod tikibsən, soxsan gözümüzə. Dağıtdıqlarınca, mən müxalifət olsam. Bunun bu cür xarakter edilməzdir. Mən müxalifət olsam deyərdim ki, Sovet dövründə formalaşmış iqtisadi əsaslar sonraki mərhələdə bütövlükdə iqtisadi sistemin inteqrasiyası və bütövlüyü pozulduğu üçün dağıldı. Siz dediniz o rəqəmlərdir. Bunu niyə bugün deyirsiniz axı? Təkcə Azərbaycanda dağılmadı, bütün bu Sovet məkanında iqtisadi harmoniya. Ermənistanda nə vardır ki, nə məhsə vardır Ermənistanda dağılsın. Həmanda hükrət yoxdur qalb, sən də hər kəmə dağılsın. Siz bilmirsiniz, gedin, mən Estoniyaya gedin baxın, Raf zavodu vardı, var mı bir gün, hamı sevə-sevə alırdı, saf maşınlar var. Ondan daha gözəl zavodu var, deyilmiş? Yoxdur, yox, maşın sənayesi yoxdur. Baxın, bugün bu ilkin mərhələdə iqtisadi dağılmanın, pozuntunun səbəbi tarixi mərhələdə o baş verən siyasi proseslərin gətirdiyi demək münasibətlər sistemi nəticəsində belə bu cür oldu. Yəni Sovet iqtisadi sistemi dağıldı, onun siyasi sistemi kimi istəyib kimi. Buna görə siz bunu 2000 fabrik və zavod sahib onu Azərbaycan iqtidarının fəaliyyətinə əlaqədar bilməzsiniz. Bu doğru deyil. Bu doğru deyil. Kim dağıtdı onları? Kim dağıtdı? Fabrikə kim dağıtdı? Sual verir, sistem dağıtdı. Sistem dağıtdı. Hansı sistem? Sizin vaxtınızda dağıldı. Yeni iqtisadi sistem. Elçibəyin vaxtında niyə dağılmadı? Elçibəyin vaxtında dağıldı. Mən söhbət ona gətirmək istəmirdim. Mən bundan yayınmağa çalışırdım. Qulaq as. Hapçopla demək deyil. Özəlləşdirmə kiməyə də keçin. Siz keçinmədiniz səhədə. Elçibəyin vaxtında özəlləşdirmə. Hər bir müəssisənin siz bilmirəm iqtisadiyyatla nə dərəcədə məşğul olursunuz. Hər bir müəssisənin iqtisadi rentabilliyi var. Və o iqtisadi rentabilliyi olmayan, ondan sonra özünü realizə edə bilməyən müəssisələrin dağılmağa məhkumdur. Sovet dövründə isə bu rentabilliyi təmin edən iqtisadi integrasiyaydı. Özəlləşdirilən müəssisələrin çoxsunun yerində müasir və milli yeni sənayi məsələləri yaranıbdır. Qardaşım, özəlləşdirmə qanunu siz gedin baxın, özəlləşdirmə haqqında qanun var, sahibkarlıq haqqında Azərbaycan iqtisadının qanunu var, iqtisadi inkişaf haqqında Azərbaycanın qanunu var. Hörmətli deputat, özəlləşdirmə qanununa görə özəlləşdirilmiş məsələnin hələ deməyimi ləğv eləmək, struktur dəyişilməsində ikinizdə öz başına aparmaq ixtiyarı var. Sizin bu sualınız bir daha onu göstərir ki, siz ümumiyyətlə nə özürləşdirmədən xəbəriniz var, nə sahibkarlığın inkişafından bağlı xəbəriniz var. Mənə də deyək, sənin bir şeydə xəbərin var, cinayətkarlıqdan və dağıtmaqdan. Başqa heç bir xəbərin yoxdur. Cinayətkar sənsən, cinayətkarın ən kəsi də sənsən. Eşitdin mi? Tamam, yekunlaşdıraq, gərgini yekunlaşdıraq. Olmaz da bu, olmaz. Hikmət bəy. Mənə cinayətkar deməni cinayətkar dəstələri yaradır, mənim iqtidarımdır.
Cinayetkar dəstələr də siz yaradırsınız. Dövlət Ədliyyəsi Komitəsinin də aparılan cinayetkar dəstələr. Dövlətin mənəvi əsasları da siz sökürürsünüz. İqtisadi əsasları da siz sökürürsünüz. Bir mənim, icazənizlə bir saniye, indi icazə verirsiniz mi? Mən, gəlsin, belə, siz geldiniz buraya kadar. Bəli, indi icazənizlə mən bir məqama müdaxil edeyim, icazənizlə, əgər moderator mənəmsə. Bu studiyada dəfələrlə iqtidar müxalifət diyaloğu olanda standart bir yamaşma olur ki, iqtidar bugünə qədər atılan addımları, açılan zavodları, görülən işləri, iqtisadi islahatları ki, son bir neçə ayda bir xeyli addımlar atıldı. Bunların hər birini sadaladıqca müxalifətin... Mən bir yekunlaşdırım da sualımı. Mən bilim də bəlkə bilmirəm, savasızam. Problemli kreditlərlə bağlı olan məsələlərdir. Siz yerlərini dəyərləmirsiniz. Yekunlaşdırım mı? Sosial iqtisadi... Yani bu kategoriyada olan adımlardır. Mən bayaqdan Azərbaycan islahatlarının anatomiyasını danışıram ki, iqtisadi rayonlaşdırma aparılıbdır, qeyri-neft sektorunun inkişafından bağlı proqramları qəbul olunubdur, kimya sənayesi formalaşıbdır, ipəkçiliklə bağlı yeni sənaye istiqamətləri yaradılıbdır, Azərbaycanda məhəlli sənayelər yaradılır, dediyimiz kimi hər bir regionda, regionun əmək münasibətlərinə uyğun olaraq. Yəni bir insan əgər bunları görmürsə, və bunları hesab eləmirsə ki, bunlar islahatlardır, bunlar görülən işlərdir, bunlar istehsalın dirçəldilməsidir, inkişafdır. Bəs bunda nə cür danışacaqsınız? Bilirsiniz, inkarçılıq doğru bir şey deyil. Önünüzdəki abonentiniz hər şeyi inkar edirsə, ondan danışmaq mümkün deyil. Yəni abonentinizin dediyi də odur və bu zamana qədər buradakı debatlarda da səslənən əsas fikir odur ki, tamamən inkarçılıq xətti tutursa, müxalifət, yer gəlmişkən bir məqamı da deyim, Sərdar bəy, tamaşaçılarımız yazırlar ki, Sərdar bəy çox qışqırır, biz səsi ayarlamaqda çətinlik çəkirik. Lütfən biraz səsimizi aşağı tonda fikrimizi deyərsək, zaten eşidirlər bütün tamaşaçılarımız. Yəni tamamən inkarçılıq xəttindən olanda da həm bizim arzuladığımız, həm də sizin istədiyiniz diyalog formatı alınmır. Eyni zamanda müxalifət iqtidarın gözündə həm də belə deyək də dialoqa gedəcək, konstruktiv mövqeydə olacaq bir siyasi qüvvə kimi də tanınmır. Bu sizin özünüz üçün də problem yaratmır mı Sərdar bəy? Mənim problem yaratmır. Birincisi dəyişilmələrdən danışırıq. Azərbaycanda eyni bir hakimiyyə, eyni bir siyasi qüvvə 30 ildə hakimiyyətdədir. Azərbaycanda eyni adamlar 30 ildə parlamentdədir. 4 dəfə parlamentə seçilib. Eyni nazirlər 30 ildə nazirdir. Eyni ailənin üzvləri 30 ildə hakimiyyəti müxtəlif qanadlarına nəzarət edir. İndi sual verirəm. Bu Azərbaycan xalqının digər əhalisi, digər yerdə qalanlarının dövlətin və cəmiyyətin həyatında iştirak hüququ var ya yox, konstitusiyaya görə. Məndən soruşursunuz. Mən cavab verirəm. Nəyə görə sən 4 dəfə saxta mandatla deputat olmalısan? Bir Həsənqulu, hansı ki konstitusiyona hüquq verir ki, dövlətin həyatında iştirak edirsən, deputat olmamalısın, saxta yoldan ona imkan verməməlisən. Niyə? Bu bir. İkincisi, necə olur ki, sən hansı ağlın, qabiliyyətin sahibisən, sən milyardersən, amma tutaq ki, məsələn, ikis vətəndaş bugün güncərəyinə möhtaçdır. Mən bir nəyə misal çəkəcəm sizə. Azərbaycanda, idman sahəsini deyəcəm, Azərbaycanda dünya çempionatında birinci yer tutan adamların sayı demək olar ki, çox azdır, bilirsiniz. Amma bir Azərbaycanlı Türkiyədə qaçış üzrə dünya çempionudur, bir Azərbaycanlı Özbəkistanda ştang üzrə dünya çempionudur, bir Azərbaycanlı güləş üzrə Belarusiyada dünya çempionudur. Hər cürün intervyusu var. Sual verilir ki, sən Azərbaycanlı oğlu ola, niyə gəlib Qazaxıstanın adından çıxış edirsən, niyə Türkiyənin adından çıxış edirsən, niyə Belarusiyanın adından çıxış edirsən? Üçünün də cavabı eynidir. Azərbaycanda adamın olmadığına görə idmanda nə qədər qabiliyyətin olursa, sən idmana buraxmazlar. Başqa bir misal. Səniyyə sistemi deyirəm. Bilirsiniz, bugün Azərbaycanda bilirsiniz. Yox, bir dəqiqə, bir dəqiqə. Yekunlaşdırıq, qoyun, yekunlaşdırıq, hamısına bir cavab verəsiniz. Yaz oraya, yaz oraya. Bilirsiniz, Sümi ilinin dəyişilməsi 150 min dollara başa gəlir, bunu İtaliyada bir nəfərə var. Kimdir o adam, siz bilirsiniz mi? O Azərbaycanlıdır. Azərbaycanda uzun müddət həkim işləyib, amma öz qabiliyyət və bacarığını, adam olmadığına görə, qovum olmadığına görə, hansısa bir klan tərəfində müdafiə olunmadığına görə, bu adam Azərbaycanda öz istedadını realizə edəmir. Çıxıb gedibdir, İtaliyada sümü köçürməsinə məşğuldur. Azərbaycanda talassemiyalı xəstələri göndərir oraya ki, onun sümünü köçürsün. Başqa bir misal çəkəcəm sizə. NASA-nın tərkibində Azərbaycanlılar var. Bilirəm, xəbərimiz var. Amerikanın nüvə tədqiqatları məsələlərində 20-dən artıq Azərbaycanlı alim işləyir. Bugün Türkiyənin, Kiprin və digər Avropa ölkələrində minlərlə Azərbaycan alimi var. Mən sual verirəm. Bu qədər başqa ölkələrin bayrağını yuxarı qaldıran, bu qədər başqa ölkələrin elmini inkişaf elətdirən, başqa ölkələrin dövlət büdcəsində milyardlarla gəlir gətirən
Azərbaycanlılar nə üçün bunu Azərbaycan üçün eləməz? Hadi, gözəl sualdır. Məqam icazənizlə mən sualımı da verim ki, sansa toplu cavab verə bilərsiniz. Oponentiniz həm idman sahəsində, həm elm sahəsində, həm səhiyyə sahəsində, NASA və sair maarifçilik sahəsində bir çox nümunələr saydı ki, Azərbaycanlılar orada uğurla təmsil olunur, amma ölkəmizin xaricində nəyə görə Azərbaycan üçün edilmir? Bunu da Azərbaycandakı problemlərlə əlaqələndirdi. Onun birinci problemlərlə əlaqələndirilməsi hissəsi doğru deyil. Birincisi, idmançılardan danışdı və Azərbaycanın bayrağını qaldıran və xaricdən gələn nə qədər başqa millətlərin nümayəndəsi var ki, onlar Azərbaycanın bayrağını qaldırırlar. Yanlışdır, değil mi? Niyə yanlışdır? Azərbaycanın öz bayrağını qaldırmalıdır. Azərbaycanın öz bayrağını qaldırmalıdır. Niyə qoymuruq? Necə olur ki, biz xaricdən gətirdiyimiz o idmançılara şərait yaradırıq, pul veririk, mükafat veririk. Sən özünü güzel etmişsin. Olmadı, mən sənə dayan, özünü güzel etmişsin. Deyirmi, xaricdan gətirmiş. Gətirmiş, niyə gətirmemiş? Görürsün, niyə gətirmiş? Niyə gətirmiş? Azərbaycanın bayrağını qaldırır. Necə olur ki, Azərbaycan hakimiyyəti xaricdən idmançı gətirir, ona Azərbaycanın bayrağını qaldırmaz, ona pul verir, öz vətəndaşına vermir. Belə vermir, bir məntiqsizlik olar mı? Olar. Olmaz. Olmaz. Bu nə ilə qədər? Birincisi, Azərbaycan həbsxana deyil, Azərbaycan vətəndaşları azaddırlar. Hər bir vətəndaş öz potensialını, intellektual potensialını, fiziki potensialını istədiyi yerdə ölkədə nümayiş edə bilər və biz bunu daima dəstəkləyirik. Görürsən, Azərbaycan həmişə harada bir Azərbaycanlı varsa, onun nailiyyəti varsa, Azərbaycan dövləti ona sahib çıxır. İstər NASA-da olsun, istər Türkiyədə olsun, istər bilmərəm Avropada olsun, İtaliyada olsun, harada olursa olsun. Bu Azərbaycanın fəxridir. Bilirsinizmi? Hazırda qlobalizasiyanın elə şərtləri var ki, biz millətin bütün potensialını içəriyə həbs edə bilmərik. O Sovet dövründə belə bir dövr vardı ki, o intellektual axın təşkil olunurdu, qoymurdular ona da, repressiyalara məruz qoydular və s. və s. Bu mərhələ arxada qalıb, dünya qlobalaşır. Biz lazım olan mütəxəssisləri xaricdən gətirəcəyik, öz mütəxəssislərimizə daha çox üstünlük verib sahib çıxacağıq. Necə ki, Azərbaycanın o neft strategiyası realizə olunanda da bu məsələlər oldu. Əvvəlcə xarici mütəxəssislər gəldi, sonra bugün neft sənayesində əsasən Azərbaycanlılardır, bəlkə də 95%-dən çox Azərbaycanlılardır və s. İkinci məsələ, çünki neft yox da bir dəqiqə də siz danışdınız Sədər bəy. Məsələn, yox siz dediniz məsələlərə cavab verirəm. Deyirsiniz ki, saxta mandat. Siz bir neçə dəfə prezidentə namizəd olmusunuz. Bu saxta mandat məsələsini deməyə sizin necə diliniz gəlir? Çünki siz özünüz o Azərbaycanın seçki institutunun, seçki prosesinin içərisində oldunuz. İndi siz mənə deyin görün, narazı qaldınızmı? Və saxtakarlıq sübut eləyə bildinizmi? Məhkəməyə getdinizmi? Müxalifət kimi bunu elədinizmi? Və nənə sənayəli oldunuz? Baxın, deyim də mən, suala cavab verin. İki dəfə paralel seçkilərlə bağlı Avropa mərkəzində müraciət edib Azərbaycan hökumətini udmuşam ki, doğrudan mən seçilmişəm, amma siz saxtalaşdırıbsınız. Siz bunu edə bilməzsiniz. Niyə eləməmişsiniz? Eləmişsiniz. Sübut edə bilməzsiniz. Ali məhkəməyə etiraf edin. Çünki siz bunu sübut edə bilməzsiniz, ona görə ki, bu fakt yoxdur. Deyil, yoxdur. İkincisi, Avropa mərkəzinin qərarı var, bu adam xəbəri var. Növbəti sualınıza cavab verirəm. Deyirsiniz ki, idarə etmədən niyə eyni adamlar olmalıdır? Yəqin ki, siz gündə bu qədər verilən sərəncamları, dəyişən nazirləri, alicra hakimiyyət orqanlarının rəhbərlərini, kadr dəyişikliyini siz yəqin ki, müşahidə eləmişsiniz ya da izləmişsiniz. Kimdir ki onlar? Kimdir ki onlar? Hər gün Azərbaycanda yeni dədəsi nəsil, nazir olmayan balası gətirirlər hakimiyyəti. Dədəsi nazir olmayan balası var, gəlsin hakimiyyəti. Kimdir məsələn? Bir dənə də görək. İnamkarımız. Kim? İnamkarımız. O kimin balasıdır? Kimin balasıdır? Sən bilirsən də. Mən bilirəm. Adi Fədanın balasıdır. Mən bilirəm. Miqrasiya xidmətinin rəhbəri. Kimin balasıdır? Yani kimin balasıdır? Bax, mənim kimi adi kəndçi olurdu. Məlum olurdu. Bildirmi? Sözü olmadı ki bu. Mən özümü misal gətirirəm. Mən dəniz səviyyəsindən 2300 metr yüksəkdə bir dağın kəlləsində dünyaya gəlmişəm. Bu gün Azərbaycan parlamentində təmsil olunuram. Kimin oğluyam mən? Kimin oğlusu? Mən bu sistem, mən bu sistemin oğluyam. Bu cəmiyyətin oğluyam ki, Yeni Azərbaycan Partiyasının yaratdığı bu ədalətli sistem mənim hakimiyyət yaratıqlarında görə haraya daşınıb çıxardı. Siz bunları niyə görmək istəmişsiniz? Yəni bunlar ciddi şeylərdir. Mən yenə deyirəm ki, əgər obyektiv qiymətləndirmək aparırıqsa, gəlin obyektiv qiymətləndirmək aparaq. Yox, bir-birimizi inkar etmək üçün bura gəlmişiksə və ona görə çalışırıq ki, bir-birə səs tonumuzu qaldıraq ki, burada yeni müsabatın translasiyası reyting qazansın, onda gəl dalaşaq, istəkən ataq bir-birimizə, nə bilmək güləşək. Gəl, hansınız? Amma mən düşünürəm ki, mən düşünürəm ki, biz Azərbaycanda yeni nəsil yetişir. Sərdar Cəlaloğlu, biz 90-cı illərin əvvəllərində gəncliyini yaşamış və bu siyasi sistemin qurulmasında iştirak eləmiş şəxslərik. Bugünkü siyasi mədəniyyət və onun səviyyəsi üçün biz məsuliyyət daşıyırıq. Siz müxalifət kimi, mən iqtidar kimi. Düzdürmü? Ona görə biz, mən arzu edirəm ki, burada elə nümunə nümayiş etdik ki, səhvləriniz olubdu, yanlışlarınız olubdu, radikalizmə yuvarlanmışıq,
Ondan sonra müxalifət partiyalarında avtoritarizm olubdur. Adətən iktidar haqqında danışanı deyirlər avtoritarizm. Amma bütün müxalifət partiyalarının hamısının üzvləri onun liderinə oxşubdur və o olmağa çalışıbdır. Nə mənada? Onun fikirlərini daşıyıcısı olubdur. Sizin fikirlərinizi daşımalıdır. Bir, yox. Müxalifət daxilində də bir demokratiya olmalıdır və s. Ona görə də mən deyirəm ki, bugün əgər belə bir şans varsa, dialoq aparsa, bu siyasi mədəniyyəti, mən müxalifətdə olmuşam 90-cı ilərdən əvvəllərində. Hava olubsan. Bax, bax, 92-ci ildə mən Yeni Azərbaycan Partiyasının üzvüyüm 92-ci ildə. Dövlət çevrişindən qabaq. 92-ci ildə mən Yeni Azərbaycan Partiyasının üzvüyüm. Dövlət çevrişindən qabaq. Dövlət çevrişini siz deyirsiniz, o xalqın tələbi idi, hakimiyyət dəyişikliyi. Onda sürəti niyə həbs elədiniz? Əgər dövlət çevrişi gəldi, niyə həbs elədiniz? Siz əgər sürətin də həbsinə bəraət qazandırmasınızsa, onda siz ümumiyyətlə siyasiyyətçi deyirsiniz, ya da yenə deyirəm, yenə imkansızlıq mövqeyi tutursunuz. İndi mən nəyi demək istəyirəm, Seyir xanım? Biz milli ziyalılar kimi, mən ora qayıdıram, bu məsuliyyəti dərk eləməliyik. Yeni mərhələdə biz Azərbaycanın siyasi mədəniyyətini təmin edən addımlar atmalıyıq ki, gənc nəsildə siyasi mədəniyyət dialoqu formalaşsın, yetişsin. Yəni, yenə deyirəm, biz 90-cı illərin əvvəllərini keçmişik. O dövrdə müxtəlif səbəblərdən yaşadığımız o dərin strateji siyasi burulğanlardan, nə bilim mən, müharibə burulğanlarından və s. bəlkə bir qədər siyasi mədəniyyət baxımından müəyyən şeyləri itirmişik. Onu bugün bərpa eləməyin vaxtıdır və biz bunu miras qoymayaq ki, gələcək nəsillər bunu bizim əvəzimizə həll etsin. Bugün siz, mən və bizim nəsil, o 90-cı illərin əvvəllərindəki Azərbaycanın siyasi səhnəsində aktiv iştirak edən o generasiya, biz bunu düzəltməliyik və yeni nəsilə gözəl bir dialoq mədəniyyəti, siyasi dialoq mədəniyyəti qoymalıyıq. Bizə dialoq mədəniyyəti lazımdır. Bizə idarə etmə mədəniyyəti, hakimiyyətdə olmaq mədəniyyəti lazımdır ki, dövlət və cəmiyyət düzgün idarə olur. Baxın, mən nə deyirəm burada? Mən deyirəm ki, kənd təsərrüfatına 47, özlərin dediyinə 45 milyard dollar pul qoyub, dövlət büdcəsinə bir qəpik də gəlmir. Əgər hörmətli oponentim doğrudan da səmimi şəkildə hakimiyyəti təmsil edirsə, birincisi bunu izah eləməli, bu pul hara gedir? Ya, mən izah eləyim. Çünki, yaxşı, bu 40 milyard oyun oyuncaq dəyəri, bu bəzi dövlətlər var ki, onun 3-4 dənə dövlətin dövlət büdcəsidir. Mən izah eləyim də, bilirsiniz nətər? Bir kənd təsərrüfatının inkişafı və bu sektora sərmayənin qoyulması təkcə o sektorun inkişafı məsələsi deyil. Bu, birinci bir ərzaq təhlükəsizliyi məsələsidir, qida təhlükəsizliyi məsələsidir, millətin genofondunun qorunması məsələsidir və nəzərə almaq lazımdır ki, kənd təsərrüfatı bütün dünyanın bütün inkişaf eləmiş ölkələrində dotasiya ilə işləyir. Kanadada da belədir, Rusiyada da belədir. Burada məqsəd nədir? Elə deyil, qardaşım. Yalan deyil. Burada sabit. Yalan demirəm. Amerikanın kənd təsərrüfatı 7%-dir. Burada sabit. Amerikanı təmin eləməyə gəlir olmur. Ay qardaşım, mövsümünə nə qədər olaraq, müxtəlif şərtlərinə qədər fərqli olur. Ay qardaşım. Baxın, biz bundan kənd təsərrüfatı inkişafında... Hollanda ildə neçə milyar ancaq gündən pul götürür. Sən nə danışırsan? Nə dotasiyan, nə bu? Orada sənayeləşmədir. Söhbət... İzrail kənd təsərrüfatından dövlət büdcəsi formalaşdırır. Söhbət gedir. Sonraki mərhələdə bizim məqsədlərimiz, bax görürsünüzmü? Millətin genofondunu qorumaqdır. Biz bilirik ki, bugün hazırda dünyada səsli və səssiz müharibələr var. O səssiz müharibələr dediyimiz müharibələr, bioloji müharibələr adlandırılır. Ərəblərin gətirisi genofondu qorumaq üçün. Olamaz. Yenə çox pis söz deyirsiniz, Azərbaycan xalqını təhqir edirsiniz. Necə qoruyursan? Sizdən gözləməzdim. Sən necə qoruyursan? Necə qoruyursan genofondu? Demək belə, baxın, bu nədir? Özünüz deyirsiniz ki, dərmandan zəhərli, qidadan zəhərli, güvəndən zəhərli və nəyi qorursunuz? Məqsədimiz nədir? Məqsədimiz odur ki, kənd təsərrüfatı sektoru inkişaf eləsin. Genetik modifikasiya olunmuş malların Azərbaycanın istehlak bazarına daxil olmasının qarşısı alınsın. Sağlam nəsil yetişsin. Biz genofondumuzu qorumalıyıq. Biz xalqların bu mübarizə tarixində yeni sağlam, əqli cəhətdən, fiziki cəhətdən sağlam nəsil yetişdirməliyik. Əqli cəhətdən yetişməsinə, aha sizin kimi adamlar mani olurlar, qoymurlar. Görürsün nə qədər manipulyasiya elədiniz səhərdən burada. Heç olmasa qoyun fiziki cəhətdən inkişaf eləyətləyə də. Siz o sözünə haqq dediniz, təhqir elədiniz. Hansı sözü? Hansı sözü? Mən deyək ki, onu təkrarlamayaq. Əgər biz bugün Azərbaycanda turizm inkişaf eləyirsə, biz turizm sektorundan danışıyorsa, turizm böyük bir sənayeyə çevrilibsə, Buna ironik yanaşmaq olmaz. Hansı turizm? Siz görürsünüz, turizmin də fəlsəfəsini bilmirsiniz. Türkiyədə də turizm var, Taylandda da turizm var. Taylanddakı turizmin adı başqadır, Türkiyədə, Yunanistanda olan turizmin adı başqadır. Siz yenə çox yanlış yerə gedirsiniz. Bu xalqın qürurunu da toxunarsınız, elə deməyiniz adamlar. Yeri gəlmişkən, bayaq oponentiniz dedi, sizin 30 ildir hakimiyyətdədir iddianıza cavab olaraq dedi, müxalifətin daxilində də, belə deyək də, proteslər baxımından ki, avtoritarizm var. Xüsusən də müxalifətin daxilində baş verən
verən proseslərlə bağlı sətir 6 həm də toxundu ona ki, son zamanlar həm də baş verən proseslərdə müxalifətin durumu dialoq üçün o qədər də müsait deyil. Bunu daha öncə digər yap nümayəndələri də bildirib bəyin. Kimsə iqtidarla diyaloga getməkdən də sinov getmir ki, diyaloq hər iki tərəfin maraqlarına uyğun bir siyasi prosedurdur. Sən istəmirsən, səndən olur, biri birinə deyər ki, tutup qulağından bu dağı fırladaram, deyir ki, sən də məndən bərabər fırlanasın da. İndi qardaşım, siyasi diyaloga getməzsən, sən də uduzarsan, mən də uduzaram. Gedərsən, real diyaloga, sən də uduzarsan, mən də uduzaram. Bunu nə mən minnət edir, güya, bunlar elə bilir ki, bir dəqiqə, bunlar elə bilir ki, siyasi diyaloga gedəndə müxalifətdə nəsə böyük bir imtiyaz verirlər, hörmət edir. Qadın, sən minnətin olsun, məsələn, diyaloga gəlmək, hansısa milli problemi alsın, sənə kömək edir. Sən də minnətin olsun, gələ mən gəlib səhərdən sənin yalanlarına qalmasın. Gəlməyərdir, sən dəvət eləmək üçün ki. İndi bax, mən bir söz deyim. Böyük adamsan, ona gəlir, vaxtı itirirsən da, çox doğrudan da bir mədəniyyət nümayiş etdirmək lazımdırsa, siyasi mədəniyyət, doğrudan da bir iddiadan geri çəkilmək lazımdırsa, Sərdar Cəlalov, neçə ildir siyasətdəsiniz? Kifayət qədər. Düzdürmü? Bəni çıxıb getmirsiniz, qadar çıxıb getməliyəm. Deməli, sən bu xalqa ziyan vurmaqdan doymursan, mən bu xalqa müdafiə etmədən doymalıyam. İnkarsınızla, bax bu cür inkarsınız mövqeyinizlə. Mandel neçə il oldu müxalifətdə? 70 il. Xameni neçə il olursun müxalifətdə? 50 il. Leş kimi, çatır kimi müxalifətdə? Qoymursunuz ki, yeni generasiya, yeni düşüncəli bir müxalifət gəlsin. Hakimiyyətdən get generasiya olacaq. Çıx hakimiyyətdən generasiya olacaq, narahat olma. Generasiya müxalifətdə olmur. İqtidarda olur, çünki resurslar iqtidardadır. Müxalifətdə nəriyə sızılar ki, insanları inşa verəbilirsin. Siyasi sistem bütövdür, tamdır, iqtidarınla və müxalifətində. Çəkin də bu qabaq. Qardaşım, sən çəkin, mən də çəkin. Sən olsun indi hakimiyyətdən zaynaqları olacaq. Özünüzü təsvir edirsiniz əslində o şeylərlə və öz fəaliyyətinizi yaxşı təsvir edirsiniz. Boş-boş. İqtidarda daima nəsil dəyişməsi, idarə etmə də dəyişmə, idarə etmə. Ay, sizdən nəsil dəyişməsi gedir. Dədə gedir, bala gəlir. Amma bizə lazımdır ki, siyasi dəyişim olsun. Ay, qardaşım, bizə lazımdır siyasi dəyişim olsun. Nəticələr verir. Qardaşım, nəsil dəyişilməsi bizə lazım deyil, bizə lazım, tayfa dəyişilməsi lazım deyil, bizə lazımdır ki, siyasi güclər dəyişilsin. O zaman müxalifətdə niyə dəyişiklik? Müxalifətdə niyə dəyişiklik olmur? Hikmət bəyəndə qeymət olmur. Əgər bir cəmiyyətdə, Sevinç xanım, bir cəmiyyətdə dəyişilmə yoxdursa, onu deyirəm, bir cəmiyyətdə dəyişilmə yoxdursa, nə iqtidardan, nə müxalifətdə, nə də qeyri-dövlət təşkilatdan heç bir dəyişmə ola bilməz, nə də xalqın şuurunda dəyişilmələrin resursları hamımız iqtidarın əlindədir. Pul onun əlində, iqtisadiyyat onun əlində, idarə etmə onun əlində, xarici siyasət onun əlində. Mən müxalifət olub necə ölkəni dəyişdiririm? Nə ilə? Dövlət büdcəsi mənim əlimdədir ki, deyəm ki, ay balam, bu pulu uğurlama. Nəzarət mənim əlimdə, deyəm cinayətkarlıq eləmə. Nə bilim, xarici siyasət mənim əlimdə gedim. Azərbaycan dost dövlətlərinin əlaqə yaradır, düşmən dövlətlərinlə də lazım olan mübarizə. Bu mənim əlimdədir. Müxalifətin bir dənə resursu var. O da bu dili ilə xalqa nəsə deməkdir. Onu gözləyən fəlakətləri izləməkdir. İqtidar tənqid edir. Bunu da tənqid edir. Acıyı deyir ki, sən yoxsa düşmən çəkir. Sevinç xanım, yox, qoyasın tağını sən ölkən edər. Bir problem var müxalifətin. Bir problemi var. İnkarçılıq. Bu heç bir halda Azərbaycan müxalifət düşərgəsinin, müxalifət institutunun inkişafına kömək göstərməyəcəkdir Sərdar Cəlalovu. Müxalifətçiliyi biz görürük. Necədir müxalifətçilik? Doğru olanı qəbul etmək, yanlış olanı demək. Amma hamısını birdən biz hamısını birdən eləmirik. İmtina etmək. Yox, biz hamısını birdən eləmirik. Bizə görə şər etmək. Bax, mən sizlə, bax, qısa bu diyaloğumuzda, mən burada onun şahidi oldum ki, bütün səsləndirdiyiniz rəqəmlərin hamısını təhrif elədiniz. Heç biri doğru deyildi. Sən düzünü deyərdin. Siz başından oturanda dediniz ki, müxalifət lazım deyil, müxalifət olmamalıdır. Mən elə söyledim. Bəs dediniz də bu sözlə. Mən dedim, müxalifət iqtidarın iradəsi ilə mövcud olmur. Müxalifət təbii ilə mövcud olmur. Onu indi deyirsiniz. Amma səhərdən bəri mən deyirdim ki, müxalifət cəmiyyətinin əsas institutudur. Müxalifət cəmiyyətinin əsas struktur elementidir. Mən dedim, demokratik cəmiyyəti yox, cəmiyyətin strukturudur. Xeyr, mən də dedim ki... Taliban ona gəlmişsən. Mən də dedim ki, bax görürsünüz, yenə getiriz Talibana. Mən də dedim ki, demokratik cəmiyyət olmasa müxalifət olmur. Müxalifət... Ayqaram, bir terör təşkilatı müxalifətdir. Müxalifət nə deməkdir? Bir terör təşkilatında müxalifət. Yenə də təsnifatlandırmada səhvə yolu verirsiniz. Niyə? Silahlı müxalifət var, radikal müxalifət var. Var da. Mən deyirəm ki, demokratik cəmiyyətdə silahlı müxalifət olmur. Silahlı müxalifət keçib dövrünü yaşayan Əfqanistan iki mülkələr olur. Somalidə olur və s.
Bak, ben bunu demek istiyorum. Siz de bunu inkar edirsiniz. Səudi Ərəbistan hara keçirdi, orada müxalifət yoxdur. Necə? Səudi Ərəbistan hara keçirdi, orada heç müxalifət yoxdur. Onun bizim söhbətimizdə nə dəxli var? O dəxli var ki, idarə etmə qaydaları uyğundur Azərbaycan. Yox, yox, o sistem tamamen fərqlidir. Nədir? O dini ölkədir, İslam ölkəsidir. Sən nəsən? Xristiyan ölkəsidir. Sən də İslam ölkəsi deyilsin. İslam ölkəsi olmaq birisi nə deməkdir? İslam qaydalarından ölkənin idarə olunması. İran İslam Respublikası. Düzdürmü? Biz müsəlman ölkəsiyik. Amma bizdə İslam idarə etməsi yoxdur. Bizdə demokratik cəmiyyət var. Azərbaycan konstitusiyon quruluşu var. Bu gündədir. İslamın dəyərlərini hörmət eləmədiyimizə görə bu cür... Niyə hörmət eləmirik? Niyə hörmət eləmirik? Özün deyirsən də, deyirsən ki, bizim İslama nə idarəti var? Yox, bizdə hakimiyyət bölgüsü var. Bayaqsa siz demokratiyadan danışırsınız. Demokratiyadan inkar edirsiniz. Mən deyirəm, demokratik cəmiyyətdə müxalifət olmalıdır, müxalifət demokratik cəmiyyətdə olur, bunu da inkar edirsiniz. Sən deyirsən, antidemokratik cəmiyyətdə müxalifət ola bilməz? Antidemokratik cəmiyyətdə müxalifət ola bilməz? Mən də sizə misal çəkdim ki, SSR-də müxalifət vardır mı? Əlbəttə var. Haradaydı müxalifət? Mən siyasi sistemdə fəaliyyət göstərən legal müxalifətdən danışıram. Mən gizli müxalifətdən danışmıram. Demokratik cəmiyyətin xüsusiyyəti odur ki, liberal cəmiyyət olur və orada legal fəaliyyət göstərən müxalifət müstəqil olur. Siz bunu səhv alırsınız. Tamaşaçı sualları var. Sizi diqqətlə dinləyən, izləyən tamaşaçılarımız var ki, sizin bir çox məsələlərlə bağlı mövqeyinizi bilmək istəyir. Rufiq İsmailov adlı tamaşaçımız yazır ki, sağlam, konstruktiv müxalifətlə iqtidar hakim partiya arasında dialoqun olması yaxşı haldır. Amma söhbət həqiqi müxalifətdən, müxalifətçilik missiyasını başa düşən şəxslərdən gedir. Radikal çağırışlarla gündəmə gəlmək istəyən, indiyə qədər hər hansı proqram və s. ortaya qoymayan, yalnız xaricdən aldığı təlimatla hərəkət edən birisi ilə hakim partiya iqtidar niyə dialoqa geçsin ki? Niyəyi onlarla müzakirə etsin ki? Deyə bir sualdır. Yeri gəlmişək, xatırladım ki, bizi 1200 nəfər YouTube üzərindən, 300-ə yaxın insan isə Facebook üzərindən izləyir hal-hazırda aktiv şəkildə. 3000-ə yaxın sual və şərh var. Bu mənim üçün rekord göstəricidir. Və bu sualın cavabını sizdən xahiş edəcəm. Niyə? Əvvəlcə müxalifətin təyinatını verir. Xaricdən maliyyələşən, xaricdən idarə. Bu müxalifənin əvvəla biz də deyirik ki, əgər xaricdən maliyyələşən varsa, xaricdən idarə olunan varsa, bir proqramı, sözü, ideyası olmayan bir... Məsələn, bizim diyaloq niyə belə alındı? Mən gözləyirdim ki, məsələn, həmişə bu diyaloqlarda bir şeyi gözləyirəm. Əks tərəf gəlsin, desin ki, qardaşım, sən deyirsən, siyasi islahat, nəyə nəzərdə tutsun? Mən də başlayam, deyir, qardaşım, bax, siyasi islahat budur, budur, budur. İqtisadi islahat deyirəm, desin ki, sən nə deyirsən, iqtisadi islahat nədir? Mən niyə bu müdaxilə edirəm? Mən deyirəm ki, əmək haqqının 10% qaldırılması islahat deyil. Çünki siz... Yəni, kəmiyyət, bunlar... Səhəc qandəyət birinci... Bir də icazə və yaxşılaşdırsınız. Yaxşılaşdırsınız. Buyurun, səhəc. Çox dözümsüz adamsınız. Buyurun, buyurun, devam edin, devam edin. Gazetim var, istədim, yazırsam, pozursam, əgər siz bizə desəydiniz ki, ay Sərdar Cavaloğlu, sən deyirsən hüquqi islahat, sən nə deyirsən, hüquqi islahat nədir? Deyirsən iqtisadi islahat, mən əgər burada o islahatları xırdalamasaydım, bət-bət deməsəydim, müqayisə aparmasaydım, iqtidarın atdığı addımlarından dediklərimizin nəticələrini qiymətləndirməsəydim, bu yoldaşın dediyi tamamilə düzdür. Amma, axı mübahisə nədəndir? Mənim dediyim tamamilə düzdür. Çox sağ olun, təşəkkür edirəm. Bir deməsəydim, onlar argumentləndirir. Deyirlər ki, pensiyalarda 10 manat pulun artırılması... Yox, artıq sualdan kənara çıxdıq, icazə verməmişik. Bir de icazə verir. Yox, tamam. Siz deyirsiniz, münasibət edirsiniz. Pensiyada 10 manatın artması ilə pulun qiymətdən düşməsi və bazarda qiymətlərin arasındakı biz fərqi görsək, görərik ki, bu artım bazardakı qiymət artımından 10 dəfə azdır. Bu islahat ola bilməz axı. İndi mən niyə bunun əleyhinəyəm? Niyə belə deyirək ki, məsələ arasında ki, əgər biz bu şeyləri islahat desək və həqiqi islahatlara başlamazsaq, cəmiyyət, o cümlə iqtidarın özü də çox böyük pis aqibət gözləyir. Mənim narahat edirəm bu ki, yalanlar özü allatma, qoy hökumət. Qoy, əgər prezident doğrudan da islahat aparmak istəyirsə, sən ona düzgün təklif edəcək. Qardınız mı, Sərdar Məsəl? İslahat budur. Qardınız mı? Məsələn, siyasi islahat nədir? Bir dəqiqə. Bu yaxınlarda hüquqi islahatdan danışır prezident. Dərhal götürüb qəzetdə bunlar yazır ki, filan hakimi tutdular, filan hakimi çıxardı. Qardaşım, hüquqi islahat nə demək? Biz... Yanlış deyirsiniz, düz demirsiniz. Prokurorluqdan alınır. Mənim vaxtımdır, xaric edin. Prokurorluq bir dəqiqə. Məqamlar aydın. Bak, hüsusiyyət deyirəm də proqramı. Yox, yox, bir dəqiqə. Proqramı deyirəm. Proqramı özünüz gələn deyirsiniz. Bak, mən bir dəqiqə. Bir dəqiqə. Baxın, apardan islahatların içərisində əmək haqqlarının artırılması bir komponentdir. Düzdür mü? Bu islahatlar kompleks aparılır. Qanunvericilə dəyişiklik olunur, islahatları təmin eləmək üçün yeni struktur vahidlər yaradılır.
Düzdür mü? Yeni idarətmə formaları yaradılır. Onda indeksasiya var. İndeksasiya var. Əgər maaşın artırılması islahatı onda indeksasiya nə deməkdir? Bilirsiniz, siz onu keçən dəfə də deyəsən dediniz, indeksasiya, indeksasiya həmən başqa şeydir. Nə deməsən? Yüzə elə, mən bilmirəm. İndeksasiya milli valyutanın beynəlxalq valyutaya görə kodlaşdırılmasıdır indeksasiya. Yəni manat inflyasiya elədiksə onun əvəzinin o miqdarda artırılmadan söhbət gedir. Bu əməkların indeksasiyasına uyğunlaşdırılması nə deməkdir? Bizə də qədər. O da başqa şeydir. Bax görürsüz, siz hamısını qarışdırırsınız. Əmək haqqının minimum əmək haqqına uyğunlaşdırılması minimum istehlak səbətini təmin etmək deməkdir. Yox, nə adlandırır? İslahat adlandırır. Yox, axı biz ayrı-ayrı komponentlərdən danışırıq. Mən dedim ki, o ümumi komponentlərin kompleks içərisində bir dərəsini çıxarıb şərh eləmək doğru deyil. Ciddi müxalifət liderinə yanaşmır. Axı bilirsinizmi? Bizi orada çox savadlı auditoriya izləyir. Mən ciddi deyirəm məsələn və onlar çox yaxşı qiymətləndirmə aparırlar ki, kim nə deyir. Və hamı da başa düşür ki, siz burada ümumi kontekstdən bir məsələni çıxardıb onu şərh eləməklə manipulyasiya edirsiniz. Şüurla, bu doğru deyil. İstəsinlər, istəməsinlər. Mənə yönləri alınmasın. Yəni demək istəyirəm ki, siz bunu düzgün şərh eləmirsiniz. İkinci isə, çox sağ ol. Qaldı ki, bu məsələyə, bu sual məsələsində. Mən düşünürəm ki, baxın, oradakı fikirlər doğrudur. Doğrudur. Biz bugün tamamilə fərqli şeylərdən danışmalıdır və fərqli düşüncələr irəli sürməlidir. Bu da bir intellektual yarışın şahidi olmalıdır. Nəyin şahidi olduq? İnkarçılığın şahidi olduq. Sən də bəy tərəfləməsin olduğunda bəy tərəfləməsin. Mən tərəfləmədim. Necə tərəfləmədim? Nəyin şahidi olduq? Özünə inkarın şahidi olduq. Bu qədər bir insan ciddiyyətli olarmı? Öz məntiqinə qarşı məntiq qoyub onu təksib edərmi? Samir Ali adlı tamaşaçımız yazır ki, diyaloq gözəldir, amma kiminlə, hansı şərtlə, pərakəndə gəzən və bir-birini daimi tam edən müxalifətləmi deyə sual verir. Cavab vermək istəyirsinizmi Sərdar bəy bu suala? Əvvəla heç kəs burada gəlib bu dialoqların keçirilməsi üçün sınav getmir. Açıq deyir. Bir o qədər də mənim özüm də sizə də əvvəlcədən deyirəm. Mənim çox ciddi başım qarışıqdır. Siz deyirsiniz, mən də sizi qırmıram, gəlirəm. Təşəkkür edirəm, gəldim. Bu bir, ikincisi bu dialoqların belə alınması günah sevsinam sizdədir. Niyə görə? Debat demirlər, dialoq deyirlər bəy. Debat demirlər. Ümumi iqtidar müxa bizim bu sözü bir saatlıq debatımız heç nəyi həll etmir. Söhbət böyük dialoq. İqtidar müxalifət diyaloğu o zaman cəmiyyət üçün xeyirli ola bilər ki, konkret olaraq hansısa bir problemin həllində iqtidar müxalifətin dəstəyinə ehtiyac olsun, müxalifət həmin problemin həllinə qoşulsun, bu zaman diyaloğun əhəmiyyəti olur. Yoxca müxalifət iqtidar bir araya yığışıb, burada bizim bu diskusiyamız kimi, bəzən cəmiyyətdə siyasi diyaloğuna siyasi diskusiyanı qarışdırırlar. Azərbaycanda ki, bundan əvvəl keçirilən diyaloqlar ki, var, onda hamısı siyasi diskusiya olubdur, diyaloq olmayıbdır. Yəni, diyaloqda mütləq əməkdaşlıq gətirib çıxartmadı nəticəyə. Sadəcə, biz demişik, iqtidar bunu səhv edir, iqtidar deyib, siz bunu səhv edir, iqtidar deyib. Yəni, bizim buradakı, anlaşıldı. Əgər siz bunu siyasi diyaloq, bax bizim danışığımızı, bu diskusiyanı siyasi diyaloq kimi qəbul edirsə, bu başqa, amma bu siyasi diyaloq deyib, diskusiya. Biz başqa şeydən danışırıq. Bu bir televiziya layihəsidir. İqtidar müxalifət diyaloqu geniş kontekstli bir şeydir. Sahib Məhəmməd Rəzayev adlı tamaşaçımız deyir ki, Sərdar bəy, sən burada, siz burada özünüzü apara bilmirsiniz. Sizi dövlət televiziyasına necə buraxmaq olar deyə soruşur tamaşaçımız. Bundan əvvəl dövlət televiziyasında bir dəfə yox. Heydər Əliyevin vaxtında hər həftə çıxmışıq. Və o qədər də yüksək səviyyədə o debatlar alınıb ki, hər həftə də bizi ANS-in, Sara televiziyasının, nə bilim, Space-in və Lidiya televiziyasına dəvət edib. Bizim heç vaxtımız oldu dəvətlərə getmək. O cümlədə ictimai televiziya. Bu birincisi. İkincisi, söhbət burada davranışdan söhbət nədən gedir? Mən danışıram tutaq ki, oponentim imkan vermir mən sözümü çatdıram. Və yaxud da məsələmi deyirəm, elə tutaq ki, yanlış. Söhbət burada nədir? Biz iqtidarın elədiyi şeylərə, əgər canımız yanmasa, bütün səhvlərini bilirsiniz də, ötbas deyirlər ki, qoy elə geçsin, uçurma düşsün. Amma iqtidarın uçurma düşməsi, xalqın uçurma apardığına görə biz iqtidarın səhvini deməyə məcbur o açıq şeydir. Qardaşım, səhv gedirsən. Əksinə baxsan, mən dediklərimi nəzərə alsa, daha çox xalq tərəfindən dəstək əldə edə bilərsən. Siz səhvləri demirsiniz. Bir dəqiqə, sən xalq tərəfindən daha çox dəstək əldə edə bilərsən. Sən bir diqqətə gör, mən nəyə təmin edirəm. Mən deyirəm ki, bu Quba-Bakı yolu niyə təzədən tikilir? Sən bunu vaxtı ilə mən deyəndə ki, ay qardaşlar, bu dəmir beton yoldu, amma mən özüm şəxsən gedib müşahidə edəm ki, orada dəmir qoymurlar bunun içində, bu dağılacaq. O vaxt sən mənim müxalifə kimi dediyimi hörmət eləsəydin,
o proyekti yarım çıxsa xilyardır, dövlətə 1 milyar ziyan dəyməzdi və bugün də təzədən o yol təkrar təkməzdi. Amma ardıcıl olaraq, siz müxalifət nə deyir? Mən burada tənqid eləməkdən məqsədim o deyildi ki, o yolu götürür, bu izlən çəkir. Mən deyirdim, qardaşım, orada səhv işlə gedir, ha, orada uğurluq gedir. Niyamətdin Orduxanlının sizə bir sualı var, bayaqdan da israr edir ki, mən onu səsləndirim. Deyir ki, Sevinç xanım, Sərdar Cəlloğlu növbəti dəfə Qüdrət Həsənquliyevin fikirlərini təhrif etdi. Qüdrət bəy Azərbaycan Qüdrət bəy prezident İlham Əliyevin apardığı islahatların tərəfdarı olduğunu bildirib və bunun daha da dərinləşməsinin dərinləşməsinin vacibliyini qeyd edib, prezidentin apardığı islahatların Avropanı qane etmədiyini qeyd edən Qüdrət bəy islahatların daha da dərinləşməsini bildirib. Sərdar Cəlloğlu utanmadan yenə də Qüdrət bəyə böhtan atır. Sərdar Cəlloğlu həmin adamdır ki, Qüdrət bəyin qapısında oturub hakimiyyətdən ayda aldığı 10 min dolların dəqiqliyini öyrənməyə cəhd edirdi. Sərdar Cəlloğlu Qurani Kərimə and içsin ki, Qüdrət bəyin qəbuluna gəlib bunu soruşmayıb. İndi özünü müxalifətçi kimi cəmiyyətə sırmaq istəyir deyə yazır və israr edir ki, mən bunu oxuyum. And olsun Qurana ki, əgər mən Qüdrətin ofisin harada olduğunu bilirəmsə, and olsun Qurana. Tamam, bir, adını ikincisi, çəkmişsiniz deyə söz haqqı yaranmışdır. And olsun Qurana ki, mən heç vaxt Qüdrətin ofisinə getməmişəm. Bu, bir de ki, üçüncüsü Qüdrət Həsənquliyev ne deyir? Gözünün içindəki yalan deyir. Tamam. Bu da üç. Dördüncüsü bu adamın bu danışıqları var. Birincisi Qüdrət Həsənquliyev. Ad çəkdiniz deyə söz haqqı yarandı. Ona görə oxudum. Qüdrət Həsənquliyev bu yaxınlarda mətbuatda Müsavat qəzeti mənə sual verib ki, Qüdrət Həsənquliyev belə deyir. Mən də cavab vermişəm. Amma sizin qəzetdə ki, deyir ki, Azərbaycanda islahatlar aparacağı təqdirdə Qərb Azərbaycanı dağıdacaq. Mən bununla bağlı demişəm ki, bu gün səhər siz alıbsınız məndən deyir. Demişəm ki, Qərb nəyə görə Azərbaycanda islahat gedəcək təqdirdə Azərbaycanı dağıtmalıdır. Qərb özü Azərbaycandan tələb edir ki, islahatı var. O tərəfdən də islahatları aparsa, əgər Qərb dağıdacaq, bu nə deməkdir? Onda islahatları aparmayın. Məncə, Qüdrət məsələsini, Qüdrət Həsənquliyev məsələsini aydınlıq gətirdi, siz vermək istəyirsiniz. İkinci məsələ. Qüdrət Həsənquliyev məsələsini qapatdıq da bəy. Onu qutardım, amma başqa şey. Tamam, siz o, yəni digər suala cavabı ikinci məsələ. Sizin o məqamla bağlı dedikləriniz. O məqamla bağlı dediyim ondan ibarətdir ki, görürsünüzmü reaksiyalar necə olur və biz çox diqqətli olmalıyıq. Verilişin başında dediyimiz fikri sonunda təksib etmək məcburiyyətində qalmamalıyıq. Və hətta mən baxıram ki, siz əməlli başlı ruhdan düşdünüz. Çünki, nədən ruhdan düşdünüz? Ay canım, sən nə danışırsan? Çünki əvvəlcə dediyiniz fikirlər də sonradan sizin yadınızdan çıxır. Bunu bilirsiniz niyə? Hansı fikir biz bircə dəqiqədə, biz belə ekstremal vəziyyət yaradırıq. Əsəbi vəziyyət yaradırıq. Ona görə də bu müzakirələrin keyfiyyəti aşağı düşür. Sədər mənim, xeyli gəlin, suallar yaxşı tamam. Müzakirə aparaq. Gəlin, bir iki hisslərdən danışaq. Obyektiv müzakirə aparaq. Bəli, suallar var. Nədən bizi dinləyənlər var. Konkret mövzudan danışaq. Sərdar bəy, bayaqdan danışırsınız, amma suallar da var və cavab gözləyirlər. Qurban, Bayram Qurbanov adlı tamaşaçımız deyir ki, millət vəkili müəllim qədər, millət vəkili müəllim qədər əmək haqqı almalı, müəllim isə millət vəkili qədər maaş almalıdır. Bəlkə onda inkişaf ola bu ölkədə. Bu da bir rəydir. Rəşad Həsənli deyir ki, Allah zalımlara lənət eləsin. Orxan Məmmədov adlı tamaşaçımız deyir ki, müxalifət öz qarayaxma kampaniyasını davam etdirdikcə öz nüfuzlarını itirirlər. Xeyli suallar var. Uşaq pulu ilə bağlı soruşurlar ki, artırılacaqmı? Belə bir gözlənti varmı, Hikmət bəy? Ümumiyyətlə, mən çox ümumi cavab edə bilərəm. Çünki konkret mənim bu barədə bir fikir deyə bilmərəm. Cənab prezident dedi ki, Azərbaycanda sosial-iqtisadi islahatlar davam etdiriləcəkdir. Bu hələ son hədd deyil. Bir neçə gün bundan qabaq Qaraçıqılda parkın açılışında cənab prezident sözü deyildi. Aydın. Yeri gəlmişkən Hikmət bəyin xeyli tərəfdarları var. Eşq olsunlar, xeyli hazırlaşıb iqtidar tərəfi bu dəfəki debata. Son bir neçə debatlarda bu müşahidə olunur. Sizin mövqeyinizi dəstəkləyənlər var. Sərdar Cəlloğlu xalqın səsini deyir. Lütfən onun səsini azaltmayın deyən, azaltmayın deyərkən biz biraz açıqca səslə danışın deyərkən ona tamaşaçılarımızın etiraz edən qismi var. Xeyli suallar dediyim kimi 3000-ə Azərbaycan adlı tamaşaçımız deyir, aparıcı yapın tərəfini tutur. Xeyr, yapın tərəfini tutmuram. Sadəcə olaraq qışqıran səs yüksək olduğu üçün xahiş etdim, səs aşağı salınsın. Heç kəs tərəfdaşlıq etmir burada. Leyla Şərifov adlı tamaşaçımız deyir ki, bugün İlham Əliyev artıq geniş mənada dünyada qəbul olunmuş görkəmli siyasi liderdir deyir. İlqar Fətəliyev deyir ki, 100 metr qaz xəttinin, 56 mm qaz xəttinin çəkilişinə 44 min manata çəkilib. Eyni qaz xəttinin boyanmasına 69 min manata başa gəlir. Boyama işini də Bahar firması yerinə
yetirirdi deyir. Bəzi faktları tamaşaçılarımız. O faktları yazsın mənə, mən rəsmi sorğu veririm. Millət vəkilinin blokunda görə elə bir şey yazmaz. Sən millət vəkilinin bir şey var mı? Yo, detalları alıram. Mən gedib bütün 7 milyon 10 milyon xalqın içərisində gəlməyə görə hansı kəndə nə problem var? Əgər elə bir şey varsa, elə bir şey varsa, elə bir fakt varsa, elə bir fakt varsa yazsın mənə, mən rəsmi sorğu verəcəm bir şey var yoxsa yox. Aydın Hikmət bəy, xeyli də şikayətlər var. Bu və yaxud digər vətəndaşlar öz problemləri ilə bağlı şikayət ediblər. Elə Hikmət bəy də buradan elan etdi ki, bir problemi, yəni hansı istiqamətdə faktdır şikayət olanlar müraciət edə bilərlər ona məsələnin araşdırılması ilə bağlı. Sərdar bəy təklif edirlər ki, müxalifət bu günlərdə Zahid Əliyev adlı tamaşaçımız deyir ki, bu günlərdə parçalanan bir-birini ittiham edən müxalifəti bəlkə Sərdar bəy bir araya gətirsin. Burada çox aktivdir deyir. Belə bir fikriniz var mı? Bir şey deyim, bu hörmətli dinləyicilərə deyim, bir şey bilsin. İstər yaxın tərəfdar olsun, istər mənim tərəfdən olsun, bir tərəfdə olsun. Mən bir müxalif kimi nəyisə səhv deyirəmsə, rəqəmləri səhv deyirəmsə, yalan, böhtan atıram, qara yaxma atıramsa, Azərbaycan xalqı bundan heç nə itirməz. Amma Azərbaycan iqtidarının nümayəndəsi nəyisə yalan desə, səhv deyirsə, bundan həm Azərbaycan dövləti, həm Azərbaycan xalqı çox böyük şeylər itirə bilər. Bu bir. Yəni mənim mövqeyimlə hakimiyyəti təmsil edən hakimiyyət bax bu məsul çox məsuliyyətsizlik. Bir dəqiqə, bir də qulaq asdır. Siyasi partiyanın sədri görün nə deyir? Siz deyirsiniz ki, deyirəm sənin yalanın dövlətin məhv eləyir. Mənim yalanım çox olsa sənin nüfuzdan zarar. Yox, deyirəm. Elə deyir. Niyə ki? Bəs sizin onda ictimai məsuliyyətiniz harada qaldı? Bəs sənin siyasi məsuliyyətin harada qaldı? Siz siyasi partiya sədri olaraq hakimiyyətə iddialısınız. Və bu gün yalan danışmağı adi hal hesab edirsiniz. Ay qardaş, mən deyirəm belə yalan danışıram. Kim gələ bilər? Qulaq as. Belə şey deyirəm. Yəni mən deyirəm yalan danışdıqlarım. Belə şey demək olmaz. O vətəndaş. Yəni bu gün əgər bizdən kənar 5 nəfər bizi izləyirsə, biz artıq onların qarşısında ictimai məsuliyyət daşıyırıq. Ola bilər mi siz yalanı xüsusi texnologiya kimi deyəsiniz ki, mənim yalanımın cəmiyyətə ziyanı yoxdur. Tək sizin yox, hər bir fərdin yalanının cəmiyyətə ziyanı var. Bir də icazə ver də. İki türə yalan var. Biri var ictimai nəticələrə gətirib çıxan. Mən demirəm yalan deyirəm. Mən dediyim 100% düzdür və bildiklərimin 1%-ımıza demirəm. Amma sən yalan deyəndə dövlət çökür. Təqribən 1 saatdır buradayız. Bəli, mən sizin dediyinizdən heç nə çökmür. Mahir Ağayev adlı tamaşaçımız deyir. Siz dediniz, təksib elədiniz. Hazırda Mahir Ağayev adlı sən rahat oldun da. Tamam, Mahir Ağayev adlı tamaşaçımız deyir ki, hazırda Azərbaycanın bölgələri paytaxt qədər inkişaf etdirilir. Sərdar Cəlaloğlu kənddən çıxdı, girdi yol mövzusuna. Bəsdirin belə lazımsız hərəkətlər etdiyiniz deyir. İlyar İslamoğlu deyir ki, uşaq pulu hakan veriləcək. Pulları boş-boş mənasız yarışlara xərcləməkdənsə uşaq pulu vermək lazımdır. Xeyli tamaşaçı larımız var ki, qaz limiti ilə bağlı etirazlarını edirlər ki, qaz məsələsində limit məsələsi öz əksini tapmalıdır. Vəli adlı tamaşaçımız deyir ki, indiki müxalifət köhnəlmiş divar kağızını xatırladır, onu soyub atmalı, yerinə təzəsini, müasirini... Yəni, dünyada antikvaran qiyməti şeydir, müxalifədə gələndə qiymətdən düşür. Deyir, onu soyub atmalı, yerinə təzəsini, müasirini, göz oxşayanını yapışdırmaq lazımdır. Yoxsa dalay-dalayla uzağa getmək olmaz, Sərdar Əfəndi deyə yazır tamaşaçımız. Və Üsale... Çox ağıllı söz yazır. İqtidar 30 ildir durub orada, ona demir ki, divar kağızı yox, su baxsan, tökülübsən. Azərcə müxalifət nə deyil, divar kağıdı bax görün, özünüz necə aparırsınız ki, vətəndaşlardan belə rəy alır. Sən tərəfdarlandı da. Əlbəttə ki, tərəfdarlandı da. Nə olsun da? Olsun, amma ona görə də bir qədər ictimai auditoriya qarşısında məsuliyyətli olmaq lazımdır. Doğrudan. Vüsalət Zeynli. Doğrudan bu qədər buraxmaq olmaz. Yəni bu qədər məsuliyyətli olmaz. Qulaq az, məsuliyyəti sən hiss eləməzsin. Dövlət mən hiss eləyirəm. Mən hiss eləyirəm. Vüsalə Hüseyin adlı tamaşaçımız da yazır ki, biz eyni insanların eyni açıqlamalarından yorulmuşuq. Türkiyədə nə qədər siyasətçilər uğur qazanmayanda gidib özlərini başqa sahədə sınayıblar. Bizimkilər niyə belə etmirlər? Sərdar bəy, sizə elə gəlmirmi ki, müxalifət artıq qocalıb və yeni simalara ehtiyac var. Sizcə qoca müxalifət bu ölkəyə nə vəd edə bilər deyə soruşur. Baxın, Azərbaycanda, bir dəqiqə üçün bu suala cavab verim də. Azərbaycanda bu məsələni test edirlər. Biz dünya təcrübəsindən müraciət edirik. Bayaq misal çəkdim, Mandel neçə yaşında gəldi Cənubi Afrika Respublikasının aparteyddən xilasa 75 yaşında. Xoşmin neçə yaşında gəldi? 80 yaşında. Bəs Xameyni neçə yaşında gəldi İran inqilabına rəhbər elədi? 80 yaşında. Lenin neçə yaşında gəldi Rus inqilabına, Trotski, OBC, hamısının yaşı 50-dən artıq keçmişdi. Amerika prezidentləri, Amerika senatorları orta yaş həddi nə qədərdi? 70-dən yuxarıdır. İndi sual verirəm. Necə olur ki, bütün dünyada siyasətçilərin yaşlılığı
müsbət qiymətləndirir. Azərbaycana gələ deyilir ki, 20 yaşında bir uşaq gəlsin də siyasətə. Çünki niyə? Uzun müddət siyasətdə qalmaq başqa şeydir. Onlar başqa şeydir. Müxalifətdə qalmaq başqa şeydir. Neçə il qalıb siyasətdə? Yox, tamaşaçılarımızın iradə o deyil ki, siz yaşlısınız. Deməkləri odur ki, siz 30 ildir müxalifətdə sizdə bir uğur əldə edirsiniz, onu deyirlər. Deyirəm, Xameyni neçə il müxalifətdə olub? Mandel neçə il müxalifətdə olub? Lenin neçə il müxalifətdə bu hakimiyyətə gələnlərə deyirəm. Qardaşım, bütün dünyada müxalifətdə antidemokratik rejimlərdə daha uzun bir müddətdən sonra gəlir. Demokratik cəmiyyətlərdə 1-2 seçki müxalifət ya hakimiyyətə gələnlərə gəlmə. İcazə mən cavab verim. Olar söz xanım. Bizim uzun müddət müxalifətdə qalmağımız Azərbaycanda rejimin antidemokratik olmasını göstərişidir. Aydındır. Buyurun. Siz də cavab verin, yekunlaşdırın artıq. Məsələn, yenə verilən sualı ya yanlış başa düşdü Sərdar müəllim, ya da özü qəsdən yanlış şərh elədi. Məsələn, ona gelir ki, hər bir siyasətçinin... Bu sualı siz yazmışsınız, o vətəndaşa ki, bunu verir. Mən nə bilirsiniz ki, o sualı mən səhv başa düşdüm. Səhv başa düşdünüz də, o başqa şey soruşur. Nə bilirsiniz başqa şey soruşur? Siz bioloji mənə yaş kimi şərh elədiniz ki, filan kəsin filan qədər yaş var. Bu isə siyasi ömürdən danışır. Siyasi fəaliyyətin ömründən danışır. Yəni uzun müddətli onu nəzərdə tuturdu. Demək, mən düşünürəm ki, burada hər bir siyasətçinin siyasi ömrü onun fəaliyyətinin İctimai, siyasi, milli faydalarından ölçülməlidir. Yəni, uzun müddətdir siz siyasi sistemdə fəaliyyət göstərirsinizsə və bunun heç bir faydalılığı yoxdursa və yaxud faydalılıq əmsalı çox aşağıdırsa, onda əlbəttə vətəndaşlarda görürsünüz, bax, bu cür münasibət yaranır. Mən ona görə də deyirəm ki, siz bu bioloji ömrünə siyasi fəaliyyət ömrünü dəyişik saldınız, ona görə də bəlkə yanlış şəhər edirsiniz. Sizcə bir insanın fəaliyyəti ziyanlı olsa... O sualda məntiq vardır. Bir dəqiqə, sizcə bir insanın fəaliyyətinin ziyanlı olması yaxşıdır, yoxsa ümumiyyətlə nəticəsi olması? Səncə hansı yaxşıdır? Bax, mənim müxalifətim, siyasi mübarizəmin nəticəsi yoxdur. Bax, sənin fəaliyyətinin nəticəsində nə var? Siyasi, baxın. Sual verirəm də. Sizin uzun müddətli siyasi fəaliyyətinizin nəticəsi nədir? Gözünüzün qabağında. Azərbaycandır. Gözünüzün qabağında. Nə günlərdir? Bax, bu iqtidarın, yəni Azərbaycan Partiyası iqtidarının siyasi fəaliyyəti işğal altındadır bu bir. 1 milyon qaçqın gözünüzün. Yeri gəlmişkən bir tamaşaçımız da konkret Abdullayev Fərman deyir ki, bəy, deyir ki, nəyə görə Hikmət bəy seçiciləri ilə görüşdən qaçır? 3 dəfə bizim binanın, Molla Cümə 7 binasının ilə görüş keçirilməli idi, keçirilməyib ondan bağlı. Seçicinizdir. Sizin görüşdən qaçdığınızı deyir. Yəni və israr deyir ki, bu niyə oxunmur? Sual var. Oxşun, çox yaxşı. Molla Cümə sakinləri, əgər dəmir yol problemidirsə, ola bilsin, o vətəndaşın xəbəri yoxdur. Mən onların nümayəndələrini qəbul etmişəm, görüşmüşük və müvafiq orqanlara müraciət eləmişəm. Hazırda da o işlə məşğulam. Çünki orada, əgər odursa Molla Cümə, səhv eləmirəmsə, iki dəmir yol xəttinin arasında qalıbdır və orada yollar səpərlənir ki, təhlükəsizlik məqsədləri ilə və orada müəyyən problemlər yaranır və vətəndaşların ətrafa çıxışı məhdudlaşır. O problemdirsə, demək, mən ondan məşğulam. Ola bilsin, onun xəbəri yoxdur, çünki mən hamısından yox, nümayəndələrlə görüşmüşəm. Aydındır. Xeyli tamaşaçı sualları var idi, amma dediyim kimi 3000-dən artıq idi. Efir rejissorumuz işarə verir vaxtımızın yekunlaşmasına. Biz hətta vaxtımızın da, təyin etdiyimiz vaxtın da xeyli adladıq. Siz istəsəniz, arzulasanız, burada konkret sizin şəxsinizə yönələn suallar var, sizin millət vəkili kimi sizin şəxsinizə yönələn suallar var, sizə konkret təşəkkürlər, iradlar qismində də xeyli reaksiyalar var. Vaxtınız və imkanınız olarsa oxusanız və tanış olsanız biz də çox minnətdar olarıq. Dəyərli tamaşaçılarımızdan üzr istəyirəm ki, minlərlə, həqiqətən minlərlə şərh var. Həm YouTube üzərindən, həm Facebook üzərindən biz onların hər birini oxuya bilmədik vaxt darlığı baxımından. Amma qonaqlarımız da gördüyünüz kimi təsdiqlədilər, söz verdilər ki, imkan daxilində onların hər biri ilə tanış olacaqlar. Mən hər ikinizə çox təşəkkür edirəm. Yekunlaşırıq amma. Bu televiziya debatlarının effektli olması üçün, vətəndaşlarımızın da belə narazı olmaması üçün konkret bir mövzu qoymaq lazımdır. Siz anonim şəkildə bir mövzu qoyursunuz. Anonim. Məsələn, soruşdum, deyim də sizə. Anonim. Ki, dedim, nə məsələ müzakirə olacaq. Məsələn, bugün bizə gəl, iqtidarın iqtisadi islahatlarını ortalığa qoyub, məhz iqtisadi islahatlar ətrafında diskusiya aparsaydıq, həm çox şey aydın olacaqdı, həm də cəmiyyətə xeyir və ya da hüquqi islahatlar. Və ya da siyasi islahatlar. Amma, nədən başladınız? Ukraynadan başladınız. Gündəmdən başladınız. Yəni, gündəmdən danışırıq. Vaxtımız qısadır. Çox nadir hallarda sizi bir araya gətirmək imkanımız olur. Bizim hörmətli dinləyicilər axı bu
vaxtlarını itirir. Mümkün değil, 3000 şəhərin heç bir veriş toplamaq mümkün değil. Siyasi maarifləndirmə, bizim bu debatların bir məqsədi də siyasi maarifləndirmə olmalıdır. Yəni, vətəndaş bilmədi, islahat nədir, necə aparılır. 2 saata yaxın heç bir şeyə nail olmadınız mı öz mövqeyinizi bildirmək baxımından? Daha çox verimli bir diskusiyalarda əgər mövzu konkret olsaydı. Mövzu konkret bir qədər də korrekt olsaydıq, biz korrekt olsaydıq, bir qədər daha çox məsuliyyət, özünü tənqid də yaxşı ola bilərdi, əlbəttə ki. Mən düşünürəm ki, bu cür görüşlər faydalıdır. Təşəkkür edirəm. Çox sağ olun, təşəkkürlər. Dəyərli tamaşaçılarımız, biz də sizə təşəkkür edirik. Bizi diqqətlə dinlədiyiniz, izlədiyiniz və rəylərinizi, reaksiyalarınızı bizdən əsirgəmədiyiniz üçün növbəti verilişlərimizdə yenə bu studiyada sizi bizi maraqlandıran mövzular, onları işıqlandıran, müxtəlif aspektlərdən işıqlandıran qonaqlarla qarşınızda olacağıq. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.